Azerbaycan, eş dostu Azerbaycan halkına. Rusya'nın imkanlarını xeyli məhdudlaşdırır. Digər tərəfdən Rusya halkı. Отказаться от двойников. Это было в самые тяжелые времена. Sabahınız xeyir olsun. Xoş gördüyü hər birinizi kanalımız izləyiciləri. Xalqla bir arada verilişində sizin qarşınızdayıq. Bugün də biz ölkəmizdə baş verən ictimai siyasi hadisələrin, vətəndaş problemlərinin, dövlət qurumlarının bu problemlərə bicana yanaşmasının müzakirə edəcəyik. Bugünkü studiyamızın qonağı, hörmətli Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyevdir. Xoş gördük Hafiz bəy. Xoşunuz olsun, çox sağ olun, minnətdarım. Hafiz müəllim, bildiyimiz qədər ilə siz uzun müddəti müalicədə idiniz. Allah sizə şəfa versin, necə deyərlər. Ümid edirik ki, bundan sonra səhhətiniz imkan verər, tez-tez bizim studiyamızdan çıxışlar edərsiniz. Çox sağ olun, minnətdarım. Sizin tamaşaçıları da bizi müşahidə edənlərin hamısını salamlayıram. Və əminəm ki, bundan sonra bir yerdə olub bütün problemlərimizi bircə müzakirə etmək imkanımız olacaqdır. Çox sağ olun. Hörmətli tamaşaçılar, yayımıza başlamamışdan əvvəl bizim yayımımızı bəyənib və paylaşmağınızı sizdən xahiş edirik ki, bizim fikirlərimiz daha çox insanlara çata bilsin, dövlət qurumları səslənən problemlərdən hal ola bilsinlər. Hörmətli kanalın izləyiciləri, son günlər baş verən bir neçə məsələ ilə bağlı qısa şərh vermək istəyirəm. Demək ki, Azərbaycanda keçirilən, xüsusən Laçında, Xəzər dənizində, sonra Bakı ərazisində üç qardaş təlimi, Azərbaycan Türkiyə təlimləri, Xəzər dənizində sualtı və sualtı təlimlərdən sonra bir neçə dövlət var ki, Azərbaycan haqqında hədiyanlar, təhdidlər deməyə başlayıblar. Bu, vətəndaş olaraq hər birimizi narahat edir. Ümumiyyətlə, ölkədə baş verən, ölkənin daxilində olan problemlərin fonunda, ölkənin daxili siyasətindən də kənarda xarici faktorlar da var. Həmən faktorları danmaq olmaz. Çünki həmən faktorlardan biri də odur ki, Azərbaycanın xaricindən gələn təhdidlərə qarşılıq olaraq, Azərbaycanın daxilində həmən təhdidlərə cavab verməli olan şəxslər bu adamlara, bu dövlətlərə cavab vermirlər. Konkret olaraq, Qafqaz Müsəlmanları İdarəsinin Şeyxül İslamı Hacı Allah Şükür Paşazadə. Hafiz müəllim, mən bu məqamda sizinlə bunu müzakirə etmək istəyirəm ki, niyə görə son günlər İranın bir neçə mollası, hətta dövlət adamı, Xarici İşlər Nazirliyi Azərbaycan haqqında belə hədiyanlar deməsinə baxmayaraq, adekvat adam olaraq Hacı Allah Şükür Paşazadə və onun ətrafında olan o, necə deyərlər, dini qurumlardan olan adamlar niyə bunların cavabını vermirlər? Səbəbi nədir? Buyurun, zəhmət olmasın. Çox sağ olun, Ruslan bəy. Sizin verdiyiniz bu sual bütün bizim millətimizi düşündürür və xalqımız, millətimiz həqiqətən də çox narahat bir anlar keçirir, narahat günlər keçirir. Azərbaycanın 44 günlük müharibədə qazandığı qələbəni sizin verdiyiniz şərtdə də bəlli oldu ki, bəzi dövlətlər həzm edə bilmirlər və bizim 44 günlük qələbəmizi də belə dəyiş işğalçılardan, erməni işğalçılarından, terroristlərindən öz torpaqlarımızın belə deyək, tam deməsək də əksər 90%-ın tam azad edəndən sonra bizim dünənə qədər bizə qonşu deyən dövlətlər artıq bizlə düşmən olubdur. Dünənə qədər bizə dost deyənlər artıq bizlə düşmən olubdur. Amma burada bir sənətlərdə Azərbaycan xalqı bu 44 günlük müharibədə belə deyək, torpaqlarımızın işğaldan azad edilməsində dövlətlə bir yerdə oldu. O gün nədən bizim partiyalarımız Ali Başkomandanla bir yerdə oldu və istər hücumda, istər ideoloji hücumda, istər digər sahələrdə. Amma içimizdə müəyyən insanlar var idi. Onlar da bizim əksimizə həmin ərəfələrdə əks təbliğatlar apardılar. İndi bax siz təsəvvür edin. Bu Rusiyanın sülh maramlı adı ilə, hansı ki bu sülh maramlı deyil, biz işğalçı bir qoşundur. Bu artıq Azərbaycanda gəlib özünə bir yuva salıb. İndi bunun özünün 100 dənə dərd azarı var. Bunlar bütün hara gediblər oranı işğal eləyiblər, hara gediblər oradan çıxmaq istəmirlər. Bugün yüzlərlə misal gətirmək olar. Amma bizim öz içimizdə də bunu qəbul eləməyənlər var. Öz içimizdə də bu məsələlərdə o ruslarla, ondan sonra bizim İranla həmrəy olan insanlar var. Məsələn, siz adını çəkdiyiniz o məxluq deyirsiniz, o Allah şükür zətdi olub, bir şükürdür. Bu adam, özünüz gördünüz, cətdi bir qrup mullaları özünlə barabar apardı Şuşa, orada idman elədilər. Dedi ki, bunu belə deyək, İranın mollaların adına yazdı ki, görə ki, bunların bir fitva veribdi, Dağlıq Qarabağı Şuşanı azad edirlər. Yaxşı, indi sual ortaya çıxır. İran dövləti
bizim hansı ki Erməni faşistlərinin bu dinimiz bir olan İranla bizim məscidlərdə donuz saxlayan Ermənilərə aparıb yardım edirlər. Silah verdilər həmin ərəfədə. Həmin ərəfədə əllərindən gələn edirdilər. Buna göz yumanlar bugün dillənmirlər. Məsələn, indi siz görürsünüz, bugünlərdə İranda biri çıxıb orada quyruq buluyor, nə bilim, quyruqla. İndi onun quyruğunu kəsəcəyik. Bu heç, onun quyruğunu biz yaxşı kəsərik. Məsələn, mən bir neçə gün bundan öncə İran televiziyasından məni dəvət eləmişlər, canlı yayıma qoşmuşlar. Mən orada da bu məsələni dedim və orada mənə dedilər ki, ay hacı, hələ belə şey yoxdur. Amma çox təəssüf keçirirəm ki, bir 10 gün keçmədi, bu gəldi təsdiq olundu. İndi sual ortaya çıxır ki, bu Allah şükür Paşa Zahidə apardı, dalına bir qismi adamları saldı, getdi orada, əyildilər, qalxdılar və orada da Azərbaycan dövlətinin əleyhinə prezidentin 44 günlükdə gördüyü belə dəyişik qələbənin üzərinə bir kölgə saldı. Buna görə də təzdəndən İranın bu cür apardığı anti-Azərbaycan siyasətində Allah şükür bu günə qədər dillənmir. Niyə dillənmirsən? Buna görə ki, onlardan asılıdır, onların agentidir. Mən dəfələrlə demişəm, hələ prezident seçkiləri ərəfəsində dedim, axırıncı seçkilərdə ki, bu Allah şükür, misal nətəl, bu dindən başqa hər şeylə məşğuldur bu adam. Məsələn, Karnavalda bunun villaları, İranla böyük bunun belə dəyiş projeləri var, onunla alverləri var. Bu dillənə bilməz axı. Bu 44 günlük müharibə devrində götürsün desin ki, bir dənə şəhidin gedib ailəsini ziyarət elədi. Bir şəhidə bir dənə getdi şəhid ailəsinə, qaziyə bir dənə yardım elədi. Yaxşı, Azərbaycanın bu milyardları bunu yeməyə, buna halal olur. Amma bunu gedib bir dənə şey eləməsinə, şəhidimizə yardım eləməsi bəyəm olmaz mı? Olar. Və yaxud da ki, bugün niyə susur bu adam? Sual ortaya çıxır ki, İran görürsünüz ki, bütün istər hökumət səviyyəsində, xarişlər nazirləri səviyyəsində, xarişlər nazir müavin səviyyəsində, istər oradakı digər deputatlar səviyyəsində Azərbaycana təhdid edirlər və Azərbaycanın bu qələbəsinə kölgə salmaq istəyirlər ki, Dağlıq Qarabağ orada müstəqil bir dövlət kimi tanınır. Yaxşı, Allah şükür, sən harda yatıbsan? Git də git. Get o İrandan götürdüyün öhdəçilikləri denən ki, axı belə olmaz. Demirdin ki, bunların bir fitvasından alındı. Nə oldu bəs indi? Hara baxırsınız? Yəni, bunların bu susqunluğu bu vətənə, dövlətə xəyanətdir, bu xalqa xəyanətdir. Yaxşı, sən özünə gedib Səddam Hüseynin villası kimi bir dənə malikanə tikdirirsən, Azərbaycan xalqının pulundandır. Bu nəzir qutularına yadına gəlir, hörmətli Allah şükür Paşizadə. Dedin ki, bir iclas keçirdin, dedin bu hacı yox, mənə deyir ki, nəzir qutularına yığılan pulları. Bir fitva da vermişdin mənə öldürtdürməkdən ötəri. Yəni, bu adamın orada nə işi var? Bu adam Azərbaycanda deyir ki, əgər mən vicdan məsələsi deyir, mən vicdanım nə oldu, vicdan söhbətini bilmirsə, bu nə alıb bizə gəlib dindən dərsləyəcəkdir? Yaxşı, bu nə gedir demir ki, ay İranın mollaları, biz sizin vicdanınız var mı? Siz Quranla idarə olunursunuz. Yaxşı, gətirib bizim məscidlərdə donuz saxlayanda siz hardaydınız? Niyə dinlənmirdiniz? Niyə başınızı aşağı salıb ermənilərə silah verirdiniz faşistlərə? Yəni bunu Allah şükür faşistlərə soruşanmaz. Ona görə ki, bu adam belə deyək, ən böyük yerlərin agentidir. Bu adam bu gün Azərbaycanda qalmamalıdır. Mən bütün, məsələn, bu Azərbaycanda o inciyifdir. Bunun bir iki məsələləri var. Onlar dövlət üstünə açıbdır. Bu Azərbaycanın inciyif və bu gün Azərbaycanın əleyhinə işdir. Azərbaycanda istəyir ki, müəyyən xaricdən Azərbaycanı istəməyən qüvvələrlə birləşsin, Azərbaycanda dövlət quruluşunu dəyişsinlər. Bu öhdəçilik götürmüş adamlardır. Yaxşı, dini komitə var bizə. Hörmətli Mübariz müəllim, hara baxırsınız? Nə ilə məşğulsunuz? Bu qədər sizə pullar verirlər. Niyə bir dəfə Allah şükürlə qoltuğuna vurub onu da gedib İranda bir oturub? Demirsən ki, bizim başımıza nə oyunlar da açırsınız siz? Yəni bu məsələlərdə bir sənətə Allah şükür Paşa Zahidənin dili yoxdur. Adam gərək təmiz olsun ki, həmin mənəvi cəhətdən, həmin maddi cəhətdən. Bu quyruq onların əlindədir də, İranın əlindədir. Bu başqa dövlətlərin əlindədir. Bu birbaşa Kremlə gedib çıxan adamlardan biridir. Yox, dəyməz ki, bu günlərdə bu müharibə ərəfəsində bu adam bir dəfə dedimi ki, Azərbaycan torpaqlarının işğaldan azad edilməsində gələn nəsə bir iş görək. Deyibsə, mən də ola bilər ki, özüm çordu, qulağım çardı, mən eşitməmişəm. Ola bilər siz media nümayəndələri bu işdə çox həssas, o cümlədən Kanal 13 dünyaya yayınlanan bir telekanaldır. Siz görürsünüz, bu demədi, heç görünmədi. Gəldi, getdi, apardı 5-6 nəfərin mollaları orada, Allah şeydə dedi ki, bəs bizim flankəslərin fitvaları hesabına Şuşa azadıldı. Yəni bizim o 44 günlük müharibədə şəhid olanlarımızın da ruhuna bu təhqir idi. Qazilərimizə də təhqir idi. Orada bizim ordumuzun, o xalqımızın, o kasıf xalqımızın, kasıf millətin, camaatın balaları orada getdi şəhid. Allah şükür, Paşa Zahidənin bir nəfər qohumu gedib orada iştirak edib.
Və yaxud da ki, Allah şükür Paşa Zaydanov bugün həmrəy olan hakimiyyətin daxilində olan müəyyən insanlar, Bizərcinin balaları getdi, orada şəhid oldu mu? Olmadı. Bizərci qazi olub mu? Olmuyordu. Yaxşı, bu qədər qazilərimiz ahnalə içində boğulurlar. Axşam atana o telekanalların qabağına yürürlər, buraya yürürlər, orada özlərini asırlar burada. Yaxşı, Allah şükür Paşa Zaydanov milyardları var. Niyə Bizərcini? Karnavalda Rus qızlarına verdiyi pulların bir hissəsini buna versinlər. Yəni bu adam indi düzdür. Mən bundan sonra yenidən o bir fitva verəcəkdi. İranın fitvasını ortaya çıxardacaqdı. Əfsəciyevin öldürülməsindən elə qədər mollalarına bir göstəriş. İranlı onların göndərəcəksiniz. Bəli, üstümüzə göndərəcəklər. Amma xeyri yoxdur. Biz də qabağından çəkilərsiniz. Bu millətin naminə, bu vətənin naminə, bu xalqımızın naminə, bu dövlətimizin qorunması naminə biz də həyatımızı belə deyək ki, təhlükə altına atmışıq. Heç şeydən qorxmuruq, ölümdən qorxmuruq. Biz Allah şükür basada kimisə qarşısında təhsilatı götürməmiş. Amma biz vətənimizi, torpağımızı qarış-qarış erməni işğalçılarından azad eləmişik. Erməni faşistlərindən azad eləmişik. BMT-nin qərarlarını biz icra eləmişik. Bizim dövlət icra eləmişik. BMT-nin 4 dənə qətnaməsi var idi. O qətnamələr icra olunmadı. Bir Allah şükür Paşazadə bircə dəfə gedib xarici dövlətlərdə bir dənə konferans keçirdim ki, bu torpaqlar bizimdir. Bircə dəfə dedim ki, Quranla qadağan olunmuş məscidlərdə donuz saxlamağı erməni faşistlər elifdir. İndi erməni faşistləri yalvarır, axnala çəkir, ağlaşırlar. Bunlara inanmaq olmaz. O cümlədən Allah şükürlərə inanmaq olmaz. Ona görə də bizim bugün İran gesin öz işinlə məşğul olsun. İndi mən buradan açıq sizə deyirəm, bizim İranda 50 milyona qədər qardaşlarımız var, bacılarımız var. Mən sizin televiziya vasitəsilə onlara müraciət edirəm. Qalxın ayağa. 50 milyonsuz. Onsuz da ki, öləsiyik də hamımız. Bu dünyadan nə aparasıyıq? 1 metr kəfən, ağ qismət ola olmayan. Qalxın, haqqınızı tələb edin ki, siz bizim Azərbaycan dövlətinə bu nə həqarətli yağdırırsınız? Siz niyə bunları demirsiniz? Mənim əziz qardaşlarım, 50 milyonluq mənim oradakı olan qardaş bacılarım. Qalxın, Təbrizlilərə mən qardaşlarımla müraciət. Düzdür, biz danışlar aparırıq, artıq orada müəyyən işləri görürük. Müəyyən danışlarımız var. Bizim oradakı dostlarımızla, qardaşlarımızla müəyyən söhbətlərimiz gedir. Artıq mitinglərə hazırlaşırlar. Əgər İran öz belə deyək bu məkirli siyasətindən əl çəkməsə, Azərbaycan dövlətinə xəyanətlə əl çəkməsə, ermənilərlə belə deyək silahlandırılmasından əl çəkməyəcəksə, Allah şükür Paşazadələrin ermənilərlə və yaxud da ki o İranda olan mollalarla bir olub Azərbaycanda dövlət çevriliş etmək istəməsinə də siz səsinizi ucaldın. Bu vətən bizimdir, bu torpaq bizimdir. Kimlərdənsə inciyə bilərik, amma torpaq vətən bizimdir. Ona görə mən qardaşlarıma, Cənub Azərbaycanda olan soydaşlarımıza müraciət edirik. Nə vaxtdır? Biz həmişə sizin yanınızda olmuşuz, sizinlə biri olmuşuz. İndi görürsünüzmü ki, sizin orada bu dövlət bizim bu farslar başımıza oynasır. Əl çəkmirlər, sənin maşınların nə işi var? Hardan yolu kəsirsən, onda gəlib başqa yerlərdən gedir. Yaxşı, buna biz ictimai, biz siyasi partiyalar belə deyək, səsimizi uzatmayıq. Mən 4 dəfə prezidentliyə namizəd olmuş bir şəxsəm. Mən, yaxşı, İran televiziyasında 10 gün bundan öncə mənim müsahibəm getdi. Oradan mən dedim, rəqs verdişində. Orada mənə dedilər ki, belə şey olmaz. Bəni, niyə oldu? Haqsı müəllim, üzr istəyirəm də, yaxşı, bu Rusiyanın işğala məramlı bu dəyərli qüvvələrinin cəmiyyət olaraq çox yaxşı, siyasi partiyalar da çox yaxşı. Amma cəmiyyəti, şəxsən mənim özümü də narahat edən bir məsələ var ki, hər dəfəsində İranla bağlı, sırf Allah şükür Paşazadə ilə bağlı anti-Azərbaycan mövqeləri olanda nədənsə bir neçə adamla və bir neçə siyasi partiyadan başqa yerdə qalan sanki 50 partiya heç bir bəyanat vermirlər. Nədir bunun arxasında dayanan? Gözü kör gəldilərmi, qorxurlarmı, yoxsa nədir bu? Sizdə məlumat var mı? Var, niyə yoxdur ki? İrandan maliyyələşən Azərbaycanda siyasi partiyalar var. Açıqını cizlətmək lazımdır. Qüvvələr var. Özü gördünüz ki, bizim Türkiyə qardaşlarımızın Azərbaycanda bizlə barabar bizim torpaqlarımızın işğaldan azad edilməsində nə qədər canlarını qoydu. Həmin ərəfədə o partiyalar var idi. Yadınıza gəlir, Türkiyə artıq texnikasını apardı buradan, Türk qardaşlarımız incitdilər getdi. Bunun səhərisi bizim Türk qardaşlarımız, digər bizlə həmrəy olan Pakistan və digər qüvvələr Laçında və Azərbaycanda digər təlimlər keçirdi. İndi biz sən nə tərdir? Biz siyasi partiyalar buna cavab verməliyik. Dövlət məsələsində biz də mən də nazir olmuşam. Dövlət işini çox gözəl bilirik. İndikilərdən fərqli, bəzilərindən fərqli olaraq indi bəziləri özünü gətirib Azərbaycanda sırıyıb 20 ildir bu hakimiyyəti sümürüb yeyirlər. Onlardan fərqli olaraq biz dövlətçiliyi həmişə müdafiə eləmişik. Səfo Mirzayevlərin nəyinə lazımdır ki, onlar İran gəldi, belirlədi və yaxud da ki, İranın Azərbaycanda agentləri nəyinə lazımdır axı ki, bu Azərbaycanda əminamanlıq olsun, torpaqlarımız işğaldan azad edilsin. Yəni İranın Azərbaycanda böyük bir şəbəkəsi işləyir. İran casusların hamısı buradadır. İranın agenturası buradadır. İranın Azərbaycanda maliyyələşdirdiyi partiyalar buradadır. Hamısı buradadır. Zamanı çatanda görürsünüz necə baş qalır. Niyə dillənmirlər?
özünü ana müxalifəti adlandıran, baba müxalifəti adlandıran, Azərbaycanın əleyhinə Avropadan, Qərbdən bütün günü belə də əks təbliğat aparan qüvvələr niyə bircə dəfə demirlər ki, Azərbaycanda İran Azərbaycanda qarşılıq salır? O cümlədən Rusiyanın əleyhinə niyə demirlər? Deyə bilməzlər. Ona görə ki, milyarderlər ittifaqını yaradıb Azərbaycana sırmaq istəyən Rusiyanın uşaqları buradadır. Biz de bunları deyəndə deyirlər ki, niyə danışırsınız? Axı bu vətənimiz biz canımızdan artıq istəyir. Biz xalqımızın nümayəndəsiyik. Xalqımızdan ötər, xalqımızı bu günkü düşdüyü bəladan çıxartmaq istəyirik. Aşsız, yalavac olan xalqımıza istəyirik, əlimizdən nə gəlirsə o kömək eləyək. Ona görə də siz o dediyiniz partiyalar heç vaxt deyilir. Adam gərək mənəvi cəhətdən təmiz olsun. Ondan sonra o heç kimdən asılı olmasın. Ondan sonra sözünü deyə bilər. Nə deyir, niyə çıxdı? Onların bir məqsədi var ki, Azərbaycanda axşam atıyorlar. Birlik də aclıqdır, Azərbaycanda qiymətlər bahadır. Bilir ki, Azərbaycanda haqsızlık var, ədalətsizlik var, məhkəmə sistemi dağılıbdır. Bunu hamı bilir. Azərbaycanda Məmməd Əlinə pəpə dəyənə bilir. Amma bunu bütün dünyada ictimailəşdirmək olmaz axı. Həmin qüvvələr, həmin siyasi partiyaların bir cəci bir kəlmə danışmırlar. Və danışmayacaqdır. Danışan kimi İran pulunu keçir, bağlayacaqdır. Pullarını bağlayacaq. Nə tər olur ki, İranla böyük müqavilələr bağlayıb, bugün İrandan belə deyək, daş gətirən, İrandan mərmər gətirən partiyaların nümayəndələri görmür. Gəmilərlə gətirirlər. Gəmilərlə gətirir. Hamısı İran maliyyələşdirir. Və ona görə də Allah şükür də bir rahatdır. Allah şükürün rəhbəri deyə qüvvələr bugün çox fəallaşıblar. İndi bax, mən üzr istəyirəm, çox-çox üzr istəyirəm. İndi qoyub mənim hörmətli tamaşaçılarımız məni səmimi bir başa düşsünlər. Yaxşı, bu mollaların siyasətə qarışmasının nə dəxli var? Gedirlər ölü yerlərinə, sizi inandırın. İndi bizə gəl. Ölü yerlərə qarış, Quranını oxu, Allah rəhmət eləsin, de, indi ostakı qarınız doymur, 10 dəfə də yeyin, çıxın gedin. Başlar siyasətdən danışmağa. Deməli, burada nədir? Xüsusi tapşırıqdır. Axı bunları da bilsən, inanan kəsim çoxdur. Məsələn, İran Azərbaycanı, İran anla bəri heroindən, nəşədən Azərbaycana tonlarla anla bəri göndərir. Nə də Azərbaycan xalqını behuş eləsin, Azərbaycan xalqı öz müstəqilliyini belə deyək, müdafiə eləməsin. İşğalçılardan torpaqların azad edilməsini müdafiə eləməsin. Bunların işi budur. Ona görə də siz o dediyiniz o partiyalar var. Hansısa ki, indi düzdür, bizdə də partiyaların sayını artırırlar. Elə bil bu bir vaxtda kooperativlər moduydu. İndi bir özü olan bir papkası olan gətirib partiya sədri elan edirlər. Bu da hörmətsizlikdir. 30 ildir mən siyasətlə məşğulum. Sən mənim qabağıma çıxartdığın adamlar biri bugün gəlib bir kəlmə danışa bilmir. Allah şükür Paşazadə haqqında. Ona görə ki, hamısı bilirsən nətərdir. Biz hər şeyə diqqət verməliyik. Bu vətən bizimdir. Vətənimizi bilirsən nətərdir. Kimlərinsə məsələn aparıb səmavarları dollarla yandırıb çay qaynatmalarına biz inciməməliyik. İncidir, biz ürəyimizi incidir. Amma biz ona hisslənib, ona acıq eləyib, vətənimizi aparıb farslara satanmarıq, ruslara satanmarıq, xarici dövlətlərə satanmarıq. Ona görə də bu məsələlərdə bilirsən, hər birimiz ortaya vətəndaş mövqeyini qoymalıyıq. O vətəndaş mövqeyi ortada olmayandan sonra biz hər şeydə dövlətdən uma bilməliyik. Dövlət elə məsələ var ki, onu deyə bilməz. Amma onu biz deməliyik, biz siyasilər dilimizi almalıyıq ki, ay Rusiya, ay yoldaş belə deyək, vətəndaş, nə bilim, nə, sənin nə işin var mənim torpağımda, Dağlıq Qarabağda? Bu ermənilər də bizim vətəndaşımızdır. Bizim konstitusiyanı qəbul edərlər, qırılırlar da, o da Xan kəndindən qırılırlar. Batıb gedirlər. Lazım olsa yenə gəlinimiz ola bilərlər. 30 min olsa gəlinimiz var. Əksəriyyətinin ermənilərlə qohumluğu var. Biraz da artıra bilərik. Və Xan kəndində də biz onlara yardım da eləyə bilərik və bizim vətəndaşlarımızdır. Bizim hüquqlarımızı ilə bərabər onların da hüquqlarını qoruya bilərik. Onların da vətəndaşlığı olandan sonra biz onlara da yardım eləyə bilərik. Yəni biz bunları eləyə bilərik. Amma Rusiya bilsən əl çəkmir. Əl çəkmir. Təzə birisini göndəriblər. Qaniçənin birini göndəriblər oraya komendant. İndi bizə elə məlumatlar çatır ki, biz narahat oluruq. Açığı mən sizə deyim, mən ermənicə təmiz bildiyim, bilirəm, Ermənistanda bu oxumuşam orada. Xan kəndində bizə çoxlu müraciətlər olur ki, bizi bunların bu terroristlərin əlindən alın. Onlar da istəyir ki, Azərbaycanın belə deyək, yurisdiksiyası altında fəaliyyət göstərsin. Artıq onlar da bilirlər ki, Dağlıq Qarabağ söhbəti yoxdur, Qarabağ məsələsi var. Onlar da orada bizsiz qala bilməyəcəklər. Ruslar onlar indi orada erməniləri gətirib bu işğalçı ordu orada yığır. Məsələn, indi Xayrikyan o Interpolun axtarışında olan bir neçə gün bundan öncə mən baxdım, gedir Xocalıda beton zavod açır, semit zavod açır, başqa işlər görür. Bu acıqız, orada böyük bir müşavirə keçirirlər. Yaxşı, biz harada onda bəs nətər, biz nəyə baxırıq? Yaxşı, onlara kimdir kömək eləyən? İran. İran maşınlarının axırıncı İran maşınları arasında nə çıxdı? Oradan silah çıxdı. Yaxşı, hörmətli Allah şükür Paşazadə. Yaxşı, deyirsən ki, mən vicdanın nə olduğunu bilmirəm. Heç olmasa bir vətəndaş kimi bir heç olmasa mövqeyini bildir. Bir molla kimi mövqeyini bildir.
Ki ayol sen İranlı kardeşler, dostlarım, İran'a sat, İran'dan bana verdiğiniz o payı kes, denen ki vicdanınız olsun. Gəlin Azərbaycanında bu silahları gətirib, bu faşistləri, erməniləri bizim üstümüzə qaldırmayın. Bu məsələlərdə biz bir ortaya mövqe qoymur. Və bizim digər siyasi partiyalar, sədrləri bu məsələlərini ortaya qoymalıdır. Və sənin əşi var mənim torpağımda. Mənim icazəm olmadan sənin mənim torpağıma girmək ixtiyarın yoxdur. Girirsən, mən yoxlamalıyam, mənim kömrüyüm var, mənim sərhəd qoşunlarım var, mənim digər hərbi polislərim var, bunları yoxlamalıdır. Üstələ deyin ki, mənim maşınım niyə? Xeyir ola, niyə? Yəni bu məsələlərdə ictimaiyyət bir olmalıdır. Xalqla dövlət bir yerdə olmalıdır. Biz sana tərdi, biz inciməməliyik ki, filankasının oğlu qoluna 2 milyonluq saat taxdı, mənim pulumu yedi. Fayaq filankasının oğlu səmavarı qaynatmaqdan, çay dəmləməkdən ötəri dollarla elədi. Və hətta ki, filankasının qohumları qışda pandemiya rəfəsində xüsus samolyotla xaxolları apardılar, belə deyik, adalarda eşrətlə yaşadı. Biz buna inciməməliyik, bu bizə küstürür, bizi daxilən sındırır, əzab verir. Amma bu vətən bizim deyil, onlara da lazımdır ki, biz bu vətəndən inciyək, bizi incisinlər, biz də başlayaq, deməli, bu separatçılara qoşulaq, Allah şükürlərə qoşulaq, Azərbaycanda vəziyyəti gərginləşdirmək istəyənlərə qoşulaq, bu xalqı hara aparırıq, bu xalq axı bizdən hər partiyada bir 10 min, 20 min, 50 min, məsələn, bizim 63 rayon təşkilatı var. Biz bütün günü rayon təşkilatlarına göstəriş vermişik ki, narkotik İranın Azərbaycana sırdığı narkotik maddələri kimlər satırsa, ona bizə məlumat verir. Hər axşam saat 4-5 arası bizə rayon təşkilatlarına məlumatlar verir. Biz köməkləyirik, polisə ki, filan kətdə, filan yerdə, filan kəs narkotik maddə satışına məşğuldur. Bəs o bizlər niyə bundan məşğul olmur? Olmayacaqlardır. Ona görə ki, hamısı İranın bu cinayətkar çetəsindən bir yerdədirlər. Bu baxımdan mən deyirəm ki, bizim kimlərsə incidirsə, ondan biz incik düşməməliyik. Biz bugünkü qanunsuzlara, bugünkü məhkəmələrdə olan haqsızlara da küsməməliyik. Budur, talihimiz budur. Ona görə də bu məsələlərdə o siz dediyiniz o partiyaların əksəriyyəti İrandan maliyyələşir, Rusiyadan maliyyələşir. Milyarderlər ittifaqı hələ ölmüyübdür, sağdılar, sağdılar, işləyirlər. Son günlərdə daha fəal işləyirlər. Mən bunu bir neçə yerlərdə demişəm, rəsmi müəyyən yerlərdə sözüm çatan adamlara demişəm ki, artıq Azərbaycanda vəziyyəti gərginləşdirirlər. İnqilab komitələri yaradırlar. İnqilab komitələrin nəzdində mollaların fəaliyyətini gücləndirmək istəyirlər. İrandan xüsusi konsepsiyalar gəlir. Ona görə də siz dediyiniz Allah şükür olun, başı qarışıb pusatsa vara dövlətə. Qardaş görmüsən axşamat Rəsul Quliyevlə var dövlət davası deyirlər. Bunlar elə bil Azərbaycan bunların dədələrinin olubdur. Bölüşdürüblər. İndi hərəsinin milyardlarla pulu var. Xalq acından qırılır, axşam atana ətin, yağın qiyməti qalxıb, bahalaşıb, hara çıxıbdır. Bunların vecinə deyil, bunlar üçün ona görə ki, hər gün bunlarda kommunizmdir. Allah şükür, nəyinə lazımdır? Onun yaşadığı, gedin görün, Səddam Hüseyin deyir, mən bunu düzəltdim ki, Səddamın bir şeyinə baxdım ki, bu belə olmalıdır, mən də gəldim. Bunun hansı Azərbaycan xalqının pul hesabına sən bunu elibsən? O nəzir qutularını Azərbaycan xalqı gətirib, onu erməni gətirib, o nəzir qutusuna bir manat atmaz ki, onu atan bizim millətdir, bizim xalqdır, bizim sadə vətəndaşlardır. Bunun hesabına sən o villalarda oturursan, bunun hesabına sən Karlovalidə, otellərdə, o kimlərsə qoysan orada, Rus xanımlarıdır, çex qızlarıdır qoysan orada, eşrətlə yaşırsan. Ona görə də gəlib Azərbaycanın 44 günlük müharibəsinə sən fitva verdin də, Şuşada fitva verdi, axırında gördünüz. Onun or getməsindəndir buradakı oyunlar. İran mollularına, İranlılara dərs verən kimdir? Geçsin o öpüşdüyü adama desin ki, bu nə oyundur sən çıxardısan? Və yaxud da ki, o İrandan maliyyələrini kəssinlər də o partiyalar. O partiyalar İrandan maliyyə almasın, çıxsın, çıxsın bu televizorda, milyonluq tamaşasına olan televizyada çıxsın sözünü desin, xalqın yanında olsun. Yoxsa axşam atana filan kəs, ki, prezident bir işi tək başına görübdür, bundan sonra da görür. Neyləsin ki, onu da talihi belə gətirdi, onu da ətrafında Allah şükürlər kimi bir şükürlər yerləşibdi. O qədər saxta üzünə gülən, dalınca başqa söz danışan nazirləri var ki, ölkədə vəziyyəti bugünə salan insanlar sevinirlər, sizi inandırım. İnsanətlərdir, Ruslan bəy, biz xalqın içindəyik, biz bir gündə yüzlərlə adamlarla görüşük. Xalqın içində elə sözlər danışır, adam xəcalət çəkir ki, mən niyə bu Azərbaycanın vətəndaşıyam? Bizə şikayətlər gəlir, bütün günü bizim yanımızdadırlar. Milləti bu kökə salıb, bu milləti bu dövlətdən incik salmağın nə əhəmiyyəti var? Bunu ki, eləyənlər kimlərdir? Allah şükürlər, ondan sonra müəyyən nazirlər, müəyyən komitə sədrləri, müəyyən adamlar. Yəni, bu sənətlər icra hikmətləri işləmir. O yaxşı, hər rayonda məcid də var, mollası da var. Niyə çağırıb o mollar? Biz buradan görürük dağın o tərəfini. Amma o rayondakilər görür. Ona görə başları qarışıb rüşvətə, kabinetlərdən çıxmırlar. Çıxana da kətlərdə döyürlər, icra başçılardır. Gördünüz bu günlərdə? Tərtər rayon icra hikmətini kətdən qovdular.
Görürsünüz mü ki rayonlarda neler baş verir? Görürsünüz mü ki cənab, mesela bu tarafta Qabağ Xaçmazda neler baş verir? Yaxşı, cənab prezident ne kadar adamları tutursun, ne kadar icra hakimiyyətlərinin belə deyək, məhkəmələri başdır. Düzdür, məhkəmələr bir bardaqxanadır. Ramiz familiyasına da Ali Məhkəmənin sədri. Ramiz müəllim oranı qoyubdur pis günə, pis günə. Məsələn, Nərmanov rayonu bir məhkəməs hakimi var. Sizi inandırım ki, Şəhlə Allah verdiyirdi, nə də bilmirəm, Aytən Novruzova. Keçmişdə Səs qəzetinin hüquq şöbəsində işləyirdi. Hazırda hakimdir. Hazırda hakimdir. Siz inandırın, qəbul etdiyi qərarların hamısını apellyasiya məhkəməsi ləğvidir. Deməli, sahibkar gəlir, sahibkarı gedir başqasından birinə, sahibkarın evini onun əlindən almaqdan ötürü gedir 5000 birindən Azərbaycan dövlətinin əhalisindən pul alır. Onun haqqında götürüb qərar verir. Mən özüm götürüb Fikrət müəllim köməkçisinə zəng edirəm ki, bu hadisələr belədir, qaynar xəttə zəng edirəm. Xeyri yoxdur. Bu məsələ budur. Ona görə də bir sənətərdi. Bu məsələlərdə ortada gərək vətəndaş vicdanın olsun. Millətini sevəsən, xalqını sevəsən. O da yoxdur bizdə. İndi sən təsəvvürlə, Azərbaycanda hüquq mühafizə orqanlarının 3 qolu çox belə deyək də gözəl işləyir. Məsələn, bu son vaxtlarda bu narkotik maddələrin yayılmasında, onlaşdır edilməsində Daxili İşlər Naziri çox yüksək səviyyədə işini qurubdur. Elə deyilmi? Tutur, verir. Tutur, verir, məhkəmələr pul alır, buraxır. Təzədən bir də qayıt, get. Abi, bu cür bir yavuçluq olar. Milli təhlükəsizlik məsələn xidməti çox yüksək səviyyədə. İndi bizim gördüyümüz bu tərtər hadisələrindən bağlı hadisələrdə bizim baş prokuror onları qəbul elədi. Çox böyük sevindirici haldır. Hafiz müəllim, mən üzr istəyirəm. Deməli, hörmətli tamaşaçılar, öncə bizim yayımızı bəyənib və paylaşmağınızı xahiş edirik. Bugün bizim studiyamızın qonağı Hafiz Hacıyevdir. Biz ölkə gündəmində olan məsələləri, dövlət problemlərini, xalqımızı narahat edən məsələləri müzakirə edirik. Siz də öz şəhərlərinizi bildirin, sizin şəhərlərinizdən seçib efirimizdə səsləndirək. Hafiz bəy çox maraqlı bir məqama toxundu. Deməli, mən səhər xəbərlərdə oxudum. Deməli, o hadisə biz gördüyümüz, təsəvvür elədiyimiz kimi deyil. Baş prokuror bu adamları qəbul edib, tətir hadisəsindən əziyyət çəkənləri və onlara söz verib ki, bu məsələ araşdırılacaq və tapşırıb böyük prokuror köməkçisinə. Böyük prokuror köməkçisi də orada sosial şəbəkələrdə konkret olaraq mən də o Ərəsin Oruzlu istinad edirəm. Ərəsin Oruzlu yazıb ki, bu adam Ramiz Mehdiyevin təyinlədiyi kadrdır. Ramiz Mehdiyevin təyinlədiyi kadrdır və onların necə deyərlər, öz ətrafında olan adamlardan biridir. Bir, və onun qohumu da bilmem, bacağında qədə dedi, yoxsa nə dedi, dəqiqləşdirib burada sizə oxuyaram. Və bu adam birbaşa olaraq Ramiz Mehdiyevin kadr olmağı faktdır. Yaxşı, bəs əgər Ramiz Mehdiyevin kadrıdırsa və Xanlar Vəliyevlə birlikdə, Xanlar Vəliyevlə birlikdə bu adam eyni klubun üzvüdürsə, bu tərtər hadisəsi təzədən necə araşdırılacaq, Hafiz müəllim? Ümumiyyətlə isə, ümumiyyətlə bu məsələnin də üstündən keçməyək, Hafiz müəllim, xahiş edirəm bunu da yadınıza saxlayasınız. Bu, siz İranla bağlı məsələləri danışdınız. Nədənsə hər dəfəsində İranla bağlı məsələlər gərginləşəndə, hansı dairələrdə və Azərbaycan daxilində olan bir neçə o özünə ziyalı deyən adam var, indi mən onun adını çəkmək istəmirəm. Hər nəfəsində bizim tanış qardaşlarımızın hüquqlarının pozulduğu yadına düşür. Avropa Şurasına, digər beynəlxalq təşkilatlara hesabatlar göndərirlər. Bu yaxınlarda yəqin ki, siz də gördünüz onu. Ümumiyyətlə, siz məhkəmə sistemindən danışdınız. Bu ölkədə, Azərbaycanda siz də milliyyətli olaraq, türk olaraq məhkəməyə girəndə haqsızlığa məruz qalırsınız. Həmən o adını çəkdiyiniz xanım sizdən də pul alır. Sizin əleyhinizə pul alır, məhkəmə işini həll eləyir. Məndən yox, üzr istəyirəm. Başqa bir bizə şikayətə gəlib. Məsələn deyirəm. Bəli. Məsələn deyirəm. İndi o bizim tanış deyici qardaşımıza və ya da ləzgi olsun, avar olsun, ucun olsun, fərqi yoxdur. Bu ölkədə hüquq pozulursa, bu ölkədə vətəndaşların haqqı tapdanırsa, hər bir vətəndaşın haqqı tapdanır. Bizim xüsusi imtiyazlarımız yoxdur, hörmətli tamaşaçılar. Yəni bizim milliyyət olaraq türkük. Siz başqa yəqin ki, bizim ölkəmizdə yaşayan, dövlətimizdə yaşayan etnik millətlərin nümayəndələri izləyirlər. Bizim xüsusi heç bir imtiyazımız yoxdur. Bunlara aldanmaq lazım deyil. Və bu hadisələrin fonunda ümumiyyətlə məhkəmə sistemində olan bu qanunsuzluqlar, rüşvətlər, prokurorluq sistemində olan olsun, olsunla hüquq mühafizə sistemində indi siz deyirsiniz, narkotiklə bağlı mübarizə gedir, çox yaxşı. Amma çoxlu şikayətlər daxil olur bizim kanalımıza. Yaxşı, məsələn, eğer bu 44 günlük müharibədən sonra bütün bunlar davam edirsə, niyə görə bunların qarşısını almaqdan ötəri qətiyyətli addımlar atılmır ki? Bax, siz deyən o xarici qüvvələr də olsun, istəyir o daxildəki rüşvətxorlar, korrupsiyonlar olsun, onların əlinə rəvac verilir. Bir yolluq bunun qarşısını almaq olmazmı və qarşısı alınmırsa sizin partiya olaraq bu istiqamətdə görüşləriniz nədir, hansı addımları atırsınız, nə təklif edirsiniz hökumətə, Azərbaycan xalqına nə təklif edirsiniz ki,
bu vəziyyətdən çıxış yolu olsun. Aydın məsələdir Ruslan bəy, bizim siz dediyiniz o birinci tərtər məsələlərindən bağlı baş prokurorunu qəbul etdi. Bugün Azərbaycanda hakimiyyətdə olanların 70-80% aramız mitifin kadrlarıdır. Bunu biz mənalı şəkildə bilməliyik. Hələ təmizlənmə qurtarmır. Məsələn, Ali Məhkəmənin sədri Ramiz Mehdiyevin sağ əlidir. Məsələn, görürsünüzmü ki, keçmiş bu kütləvi informasiya vasitələrinə rəhbəri eləyən Vüqar də səhv eləmirəmsə. O həbsdədir, məsələ qaldırır, vəsadət qaldırır ki, Ramiz Mehdiyev məhkəməyə gəlməlidir, Ələsanov məhkəməyə gəlməlidir. O məsələni onu təmin eləmirlər. Və yaxud da ki, indi deyirsiniz ki, baş prokuror falan kəsə tapşırıbdır. Bir sənətlərdir, tərtər hadisələri Azərbaycanda ikinci bir soyqırım, Xocalı soyqırımdan sonra bir soyqırımdır. Bunu da xarici təşkilatlar eləyirdi. Azərbaycanın əleyhinə qüvvələr eləyirdi. Rusiyanın belə deyək baş qərargahında cızılan bir proqram olubdu. Nədən adı Azərbaycan ordusu güclənir, Azərbaycan ordusunu nüfuzdan salmaqdan ötəri bu hadisələri başlayırlar. İndi sual ortaya çıxır ki, Xanlar Vəliyev, hərbi prokuror, niyə bu məsələlərdə susur? Nəyə görə? Kimisə dostudur, mən bilirəm. Susur, yox, hafız müəllim, təşkilatçı kimi adam çəkirlər. Təbii, təbii. Yəni, indi bizim bəzən deyirlər ki, bu çox bizir, bunların milyardları var. Məsələn, Xanlar Vəliyevin qardaşı gördünüz, Gəncədən oyunlardan çıxdı. Bir vaxt deyirdi ki, Heydər Əliyev Azərbaycanı bizdə Gəncə bizim, Gəncə tərəf, o tərəf bizimdir, sahibi bizik. Məsələn, onun Yesulukuda gedərsiniz, görərsiniz, bütün Yesulukunu bütün alıblar. Hadisa bu Azərbaycanın müstəqil hərbi prokurorudur. Bizi güllələtdirə də bilər, öldürdürə də bilər, hər şey eləyə bilər. İndi bu xaricdə oturub bizi düzdür, lağ eləyən bəzi qardaşlarımız, dostlarımız burada oturub danışmaq lazım. Bu çətindir, bunun hamısı bir sənətlərdir. Bu Azərbaycanda bu 44 günlük müharibəni gördünüz nə qədər gözdən salınır. Cənab Prezident Ali Başkomandan islahatlara başlayanda kadrlar nə qədər insanlar tutuldu, görürsünüzmü? Məsələn, tutulan insanlar nələr danışırlar? Məsələn, bunlar görürlər ki, dalğa gəlir, bunlara da çatır qapılarını. Bunlar nə eləməlidir? Başlayırlar, baxın, siz dediyin nərazılıqları yaratmağa. Bunun üçün hamısı hakimiyyətin daxilində böyük, belə deyək, imtiyazlara malik olan insanlardır. Bunlar çalışırlar ki, ölkədə baş qarışsın. Bunlar deyirlər ki, ay Allah, tez olaydı, millət küsələrə töküləydi. Bizimdən yayınaydı. Bu dalğa, dövlətin apardığı bu islahatlar bizdən yayınaydı. Məsələnin mahiyyəti bundadır. Ona görə biz imkan verməməliyik ki, ölkədə müəyyən qüvvələr, Allah şükürlərin və yaxud da ki, keçmiş Milli Təşkilatı Nazirinin Eldar Rarı və yaxud da ki, o ana müxalifətlə, baba müxalifətlə bugün küçülləşən Ramiz Mehdiyevin komandası Azərbaycanda sabitliyi pozmasın. Ona görə ki, milli birlik lazımdır bizə, milli həmrəylik lazımdır, vətən bizimdir. Biz gedib kimlərəsə, bunlar hamısı bilirlər ki, bugün sabah Azərbaycandan qaçışacaqlar, imkan olsa qaçacaqlar, imkan olmasa bir tərəf tutub hamısını dolduracaqlar. Bunlar ölkə prezidentini qəbul etmirlər. Üzünə gülürlər. Bu günlərdə tutulda Xaçmazda gördünüz siz. Tutulan deputat nələr danışmışdı. Bunun hansını bir gün qurdalasan o cür olacaqdı. Bunlar vətənlə bağlılığı yoxdur. Siz təsəvvür edin. Bu siyasi ilə bağlı üzr istəyirəm məlumatınız var. Nə deyir? Təbiidir, hər şeydən dedi də cavabını da aldı. Əksəriyyət elədir. Əksəriyyəti o cür pıçı-pıçı ilə o cür danışırlar. Və mən dəfələrlə özümü öldürürəm, həyatımı təhlükəyə qoymuşam. Artıq belə deyək də səhhətimizdə problemlər nəyə yaranır? Bunların bax bu dərdləri çəkməkdən ötər. Yaxşı, bunlar pıçı-pıçı ilə bugün dövlətə bu qədər xəyanət edirlər. Xəyanətin qaşıcı olur. Xəyanət budur da, incidirlər cəmaatı, küçələrə tökürlər. Şəhid ailələrini incidirlər. Qazilərimizi incidirlər. Ondan sonra tərtər hadisələrində baş verən insanlar bugün nə qədər? Niyə Xanlar Vəliyev nə qədər maqtatlı adamdır? Bu Ali Məhkəmənin sədri nə qədər böyük tapılmır? Bəy, Azərbaycanda yoxdur. Yaxşı, prezidentə bir xəyanət edənlər, prezidenti xalqı dövlət başçısından aralı salanlar kimdir? Hamısı prezidentin öz yaxın adamları. Niyə baxmırlar? Hörmətli Fikrət müəllim, məhkəmələrdə niyə qanun qayda yaratmırsınız? Yaxşı da çox gözəl, da lap yaxın, qohumsan, dostsan, qardaşsan, daha yaxın çox işləyin də. Çox işləyin ki, qoy bu xalq daha ölkə prezidentindən razı qalsın. Bunları eləyən hamısı sizlərsiniz axı. Yaxşı, icra başçıları göndərir, icra başçıları təqdim edirlər. Cənab prezident televizordan deyir ki, gedib rüşvət almayın. Bir o gedən adamı bir yoxlamırlar ki, bu özü odur, Şəmkirə göndərdiyi adamların villaları yayıldı. Bir bunu yoxlamırlar. Bunu təqdim edən adamlarda da günah. Onlardan soruşmaq lazımdır. Yadınıza gəlir də mən Təbib sədrinlə bağlı 6 ay mübarizə apardım. Ramil Bayram. 6 ay bundan qabaq mənə dedilər ki, sən düz demişsən, sən nə iş görürsən, bunu belə... Ha, qardaş dedim, bu Azərbaycanda səhiyyəni bu pis günə qoydu, qoyubdu. 32 milyon pul yeyib orada. İndi çıxarandan sonra nələr çıxır ortaya? İndi niyə, baxın, niyə o mənə dəyən adamlar, niyə mənə sağ ol dedilər? İndi sual ortaya çıxır ki, onu ora təqdim eləyən adam niyə bir gün orada hakimiyyətdə tutmalıdır, qalmalıdır? Bax, mənim bizi narahat edən budur. Bir sənətlərdir, bir nəfər hər şeyi görə bilməz. Bir nəfərin 100 dənə dərdi xarici məsələlər var, ölkəmizə işğal altındadır ermənilər bir tərəfdən, farslar bir tərəfdən,
5-ci kolonun komandası bir tərəfdən saymırlar da, açıq demək lazımdır. Bu qədər narazılıq sən yaratmırsan ki, düzdür mü? Narazılıq hardan baş verir? Məhkəmələrdəki qanunsuzluqdan. Narazılıq hardan baş verir? Bu sosial təminat sayəsindən baş verir. Narazılıq hardan baş verir? Qazi görürsünüzmü ki, çıx televizorda çıx eləyəndən sonra indi onun dərdinə, niyə bunu baxımda dərdinə qalmaq olmazdı? Olardı. Yalnız bir sənət dərdi, bu narazılıqların hamısını yaradan əlində səlahiyyət olan insanlardır. Sizi inandırım, əgər bugün yerində müəyyən adamların, hamısı öz yerində olan adamlar, öz sahəsində normal işləsələr, Azərbaycan vəziyyət sayı çatmaz. Yaxşı, bu qədər qiymət artır. Görmürlər. 300 manatla necə dolansın? Mənim hörmətli bir deputat dostum, deyir ki, 15 qəpikdə, Eldar müəllim, mən onun xətrini istəyirəm, bir salam bölüşümüz var. Eldar müəllim, ayıbdır. 15 qəpik deyirsən ki, qalxıb bundan, nədir, kimisə uşağın sadı indi 2 milyondan 4 milyona qalsın qolundaşı. Bu vətənin də, xalqın da qayğısının qalında. Deyir, tox elə bir hamı toxdur. Ki, bu cəmat 300 manatla dolana bilmir, bu xalq. Sən nə tərdir, ətin kilosu 12 manatdır. Adamlar var. Bizim Qurban Bayramında siz gördünüz də o ət paylayanda millətimizin oradakı o belə deyək, qırğın salması, bir-birini qırması, bir yarım kilətin üstündə. Buyuq da. Niyə bu günə salıb o milləti? Bu millətdən nə qisas alırlar? Mənim bax onu başa düşə bilmirəm. O bizim ana müxalifət dediyimiz, baba müxalifət dediyimiz hamısı susufdur. Hamısı gözlük ki, görək nə qayıraq. Elə belə deyək də gözəl sözlər danışdılar ki, bu belə olsa yaxşı olardı. Prezident niyə müqaviləyə qol çəkdi? Gəlib Bakını da bombalayaydılar, canı qutarardınız. Ondan sonra dərdiniz ki, belədir. Bunların məqsədi sən xalqa düzgün çatdırmaq lazımdır. Bu daxilda olan qüvvələrin məqsədi, Allah şükürlərin məqsədi, o məhkəmələrin məqsədi Azərbaycan xalqını incə küsələrə tökməkdir. Və prezidenti bu islahatlardan yayındırmaqdır. Qoy onlara çatmasın gəlib. Məsələn, nətər olur ki, necə ola bilər ki, belə deyək də, nazirin adı nədir? Mədəniyyət nazirinin müavini tutulur, mədəniyyət naziri çolda qalır. Harada əmələ gəlir, bu necə olur? Və yaxud da ki, başqa bir sayədə olan nazirin müavini tutulur, bu gün 3 milyon 200 min qaytarırlar, yığır, qaytarır. Qalanları onun obisilər çolda qalır. Bax, millət buna nə razı? Deyir ki, nətər olur ki, bunu yiyən o. Deyir ki, mənə göstəriş verən bu. Məsələn, ilə Vüqarın özü də. Deyir ki, mən Ramiz Mehdiyevə vermişim. Qoş, necə cavab verməməlidir? Bu, niyə çöldə qalmalıdır? Niyə çöldə qalıb bu gün Azərbaycan dövlət başçısına xəyanət eləməlidir? Bax, məni narahat edən budur. Bunlar nə qədər, əllərdə milyardlar var. Bunlar indi qumara elə bil ki, özlərinin kifayət qədər ehtiyacı olanları götürürlər. Qalanın hamısı qoyurlar belə də siyasi qumara. Bax, bu rahat da görə nətər olur. O qədər də satqın müxalifət var ki, özünüz bilirsiniz, Rusiyanın qucağında oturdu, milyarderlər ittifaqında, indi İranın qucağında oturubdu, oradan onun qucağında oturub, buradan bunun qucağında oturub. Bunların da hamısının bağlıdır Ramiz Mehdi. İndi niyə miting eləmir? Vaxtı ilə Eldar Mahmudov çıxartmışdı, şəhid yadınıza gələ də Targoğlu səsinə, o ana müxalifət. İndi niyə çıxmır? Bundan ağır gün olar, xalqın niyə qayğısına qalmırsa, hə? Onun bunu vasitəsindən ayda isə 100 min dana pul verirlər, nə qədər İrandan alırsa, hər dövlətdən hər rac alır. Çıxırlarda bol-bol bir nəfər, ancaq bunların qararladığı bir nəfərdir. Arkadaş, o bir nəfər o da olsa öz ətrafında yandı. Nə var mı aldı bir nəfər? Bir nəfər də göstəriş verir, ona yalan danışırlar. Göstəriş verir ki, Frances versin, dedirlər, yanına girib çıxanlar yalan danışır. Yalan danışırlar. Sizi inandırın, biz imkan tapıb bir dənə rayon təşkilatına, bir dənə telefonuna pul yüklənə qədər, biz nə qədər zulüm çəkik, biz onlardan informasiya ala bilmirik. Amma bunların hamısı eşirətində, balaları xaricdə milyardlar. Xaricdə bunların nə bilim nələri, familiyalarını dəyişdiriblər. Xaricdən yayılır o telekanallara, mən baxa bilmirəm, o Sokarın keçmiş təhlükəsizlik xidmətinin rəisi nələr danışır. Bunu görmürsünüz? Budur da xalqı nəraz salan budur. Xalqı nəraz salan Allah şükürün vicdan nədir, mən bilmirəm deməsidir. Xalqı nəraz salan Allah şükürün bir dənə şəhid ailəsinin evinə getməməsidir. Məmurların balalarının bir cəcirin gedib Qarabağ uğrunda vuruşmamasıdır. Nətər, biz canımızı qoymalı. Mənim ki, mənim oğlu şəhid olub milli qəhrəmandır. Keçəli də qoymuşuq, Göygöl rayonudur. Yox, sizinkilər deyə getmir. Bak ki, bu belə olmaz. Aslında gedməkləri bir yana, ümumiyyətlə bu barədə istəyirəm sizə sual verim. Bu, niyə görə, məsələn, dövlət strukturlarında təmsil olan insanlar, bu həssas qrup deyilən, ölkə rəhbərliyində elan etdiyi həssas qrup, bu şəhid ailələri, qazilər, mən hər dəfəsində baxıram bizim şəxsən kanal 13-ə çoxlu sayda qazilər, çoxlu sayda şəhid ailələri, problemlərin olduğunu haqqında məlumatlar göndərirlər. Bu insanlar niyə axı ölkə üçün, dövlət üçün, millət üçün, xalq üçün canın bir parçasını qoyublar? Analar öz övladlarını qurban veriblər. İndi ona
deyəndə bir qədər də başqa cür qəbul ediblər. Axı bu sən buna bu şəhid olan insanlara uşaq pulu da verməmişdin. Verməmişlər də uşaq pulu. O adamlar yara tox böyüyüblər. Elə mən özüm də 27 yaşım var, sizin də biz çətinliklər içərisində böyümüşük. İndi də uşaqlar çətinliklər içərisində böyüyürlər. Yaxşı, bəs indi heç olmasa bu həssas qrupa qayğına yanaşmaq lazımdır. Səbəb nədir? Bax, sizin konkret o adınızı sadaladıqlarınız, niyə səsləndirmirsiniz, efirlərdən çağırış eləmirsiniz o adamlara ki, gəlin bu şəhədələrinə, bu həssas qruplara yedirin. Onlara heç olmasa yedirin deyəndə biraz pis çıxır, heç olmasa qayğı göstərsinlər. Heç, pul da verməsələr də olar. Heç olmasa bir xoş söz desinlər, bir təsəlli eləsinlər bu adamlar. Övladlarını itiriblər, canlarını yarısını itiriblər, evləri yox, işləri yox. Niyə belə də hadisələr? Biz sizin nəzərinizdə Osman bəy, siz çox haqlı və bizim yararlı yerimizə toxundunuz. Biz dəfələrlə demişik, şəxsən mən dəfələrlə demişəm bu barədə ki, bu insanları niyə narazı salar? Axı qanı qanından olmayan, canı canından olmayan adam orada nazir olanda, əlbəttə ki, onun o öldürülən xalas uşaqlarının qisasını alacaqdır bu bizim qazilərdən. Yaxşı, nə qədər bizim qazimiz var, hər məmur onun 20-sini himayə götürsə, necə olar? Yaxşı olar da. Necə ola bilər ki, Allah şükür bir 50 nəfəri saxlaya bilməz, 50 qazini saxlayar. Və yaxud da ki, Ali Məhkəmənin sədri milyardlar, trilyardlar yığlar. 100 dənə qaziyə yardım eləyəm, mən sifsox çıxardaram, hərəsi 100 dənə, 100 dənə götürsə, 100 dənə nə qədər olar? Niyə cənab prezident və xanımı, hörmətli Mehriban xanım gedir onlara, qayğı göstərir, ev verir. Onların bircə faizi də bunlar. Deməsən, sıra dəyər hafsacıyıb yaltaqlandı. Yaltaqlanmıram, olan söhbət deyirəm. Məsələn, bunların yaxşısını da deyirəm. Məsələn, bizim indi o Şuşaya çəkilən yolda görürsüz, adam baxır, ürəyi dağa dönür. Orada məsələn, yanan işıqları, o Kəlbəcərdə yanan işıqları ora çəkənlərin adam əllərindən öpmək istəyir. Yəni bu çətin də o yerin içində. Amma bu bizlər nə edir? Bu bizlər. Yəni bilsən nətərdir? Əgər Sahil Babayev özü öz qohum əqrəbasını yığıb nazirliyə və deyirsə ki, mən 2 balon, brilliant, qızıl verib gəlmişəm hakimiyyət. Özür Ramiz Mehdiyevə veribdir. Kimi vasitəsində verib onu da bildik. Bu adam nə eləməlidir? Axı bunu nənəsi Əsən Ermənidə Bərdədə basırılıbdır. Qəbristanlıqda göstərdilər. Bunu mən demirəm ki, bunu mediada apardılar göstər. Bu adamın nəyinə lazımdır ki, burada Azərbaycanlı Allah verdi getdi, qısasını birini itiribdi. Qısası yoxdur. Deyir hələ yuxarı kəsilməyib, ora şey düşmür, yardım düşmür. Bunun vicdanı var mı? Bu millətdən bunlar bu xalqı millət dövlət arasında belə deyək, nifaq salan insanlardır. Və mən hara gəldim? Həmin məsələlərə toxunuruq da. Hər bir məmur, hər rayonda qoy 10 dənə, 5 dənə bizim şəhid ailəsi olsun, qazi olsun. Rayon icra hakimiyyətlərinin başçıları onları saxlayanmaz, saxlayar. Necə olur ki, özləri bir 50 dənə xaricdə nə bilim, nə saxlayırlar, özləri onların da deyil. Və necə olur ki, katibələrinin katibələri olur? Şoförlərini şoförlərini saxlaya bilirlər. Katibələrini katibələrini saxlaya bilirlər. Onca dənə qaziyə yardım edə bilmirlər. Eləyərlər. Sadəcə ona rəhbərlik, o sahəyə rəhbərlik eləyənlər gərək düşünsün. Prezident hər dəfə deyir ki, gedin bunlara yardım edin, gedin kömək edin, təmiz işləyin. Təmiz işləyən var? Yoxdur. Təmiz nəsə? Düş xaçmazdan çıxardırlar, o birisini çıxardırlar, cibindən çıxır, təzəsini qoyurlar cibində yenə həmin oyunlardan sonra. Qubada o cür vəziyyət. Hər yerdə, haran qurdalıysan orada. Ona görə də bilsən nətərdir. O zaman sizin verdiyiniz sual xalqımızı narahat edir, ictimaiyyəti narahat edir. Biz də istəyirik ki, ictimaiyyətlə, xalqla, dövlət arasında o olan uçurum aradan götürülsün. İçimizdə düşmanlar çoxdur da. Dini rəhbərimiz belə də, Allah qoymasın, mənim rəhbərim deyil, ondan dini rəhbər olmaz. Vicdan söhbətini Allah şükür daxildə belə. Keçmiş Milli Təhlükəsizlik Naziri pisatsa belə deyək, müəyyən qüvvələrlə şey, ölkədəki bu qədər vəziyyəti kimdir gərginləşdirir? Bunlara, Hafiz müəllim, sizin danışdıqlarınızdan üzr istəyirəm. Belə təəssürat yaranır ki, məsələn, siz hər dəfəsində xüsusən ölkə başçısının bunları bacarmadığını iddia edirsiniz, bunların o ölkə başçısının aladığını iddia edirsiniz. Amma şəxsən mənim özümdə belə bir təəssürat yaranır sizin dediklərinizdən və cəmiyyətdən də bu suallar gəlir. Axı, siz həm belə eləməklə ölkə başçısının belə nə dedilər, zəif imicin formaları. Qətiyyən. Axı, bu tədbir görülmürsə, bu qədər fakt varsa, özü də deyim, mən mətbuatı izləyirəm, amma bir yandan da bu adamlar bildilər nə edirlər, yaxşı, bəs bu necə olacaq? Qətiyyən, elə deyil. Sən ətəri, Osama, biz hakimiyyətdə olmuşuq, biz də vəzifədə olmuşuq. Qətiyyən elə deyil. Biz sən ətərdir. Gərək sənə düzgün informasiya, məlumatlar çatdırılsın ki, sən onun haqqında tədbir görəsən. Məsələn, əgər,
əgər Şəmkirə göndərilən icra başçısının vaxtında desədilər ki, bu qədər rüşvətlə villa tikibdi, bu işləri görübdi, onu oraya prezident qoymazdı. Qoymazdı. Bilsən, söhbət ona gedir. Mən yadınızda gəlir sizin hələ bu kanal Alatavada oturan devirdə 5 il bundan qabaq mənim bir çıxışım olub orada. Haradasa 650 min baxış olubdur. Bu gün YouTube-da qalır. O vaxtdan da mən demişəm və o vaxtdan dediyim adamların hamısını cənab prezident dana boyun elədi, tutuladı. Ziyan Məmmədov elədi, Fazilini elədi, keçmiş məsələn nə qədər nazirlər var idi, hamısını çıxartdırdı, tutdu. Böyük işlər görübdür. Təmiz adamları hardan tapaq? Təmiz adamları gəlir. Mən məsələn təhlif edirəm, partiyalarda təmiz insanlar var. Məsələn demirlər ki, bu sayəni bizə versəniz bir. Qoruş verin, o da verdiyi vədə görə görəşdir, orada özünü öldürəcək, o sayəni inkişaf etdirəcək. Niyə qısqançlıq edirsiniz? Nə eləyək ki, bizim indi nə anamız ermənidir, nə arvadımız ermənidir. Təzədən o yaşımız deyil ki, təzədən bunları dəyişək. Nə eləyək ki, biz xalqa xəyanət edə bilmirik. Mümkün deyil, biz təmiz türkük. Amma nə eləyək ki, içimizdəkinin hamısı satqın xəyanətkardır. Söhbət onu, yana prezidentin, bilsən, mən demirəm, böyük işlər görür, bu qədər icra başçıları tutulur, o bizlərə görür ki, olubdur. Olubdur, sual verirəm, yox, olmayıbdır. Nə eləməlidir bu? Nazirlər tut, səhəri doldurdu. Səlim Müslümov səhəri saldı, hələ səhərdə məliyir. Hansı da səhəri salırsan, deyir, mən xəstəyəm. Niyə? Nətər o pulları paşqa-paşqa, meşoy-meşoy alanda, spativini sunqalarda daşıyıb, maşınızın arxasına qoyub, indi onları tutulanda deyir ki, biz xəstələndik. Yox, yana prezident böyük rayda ortaya qoyub və müəyyən işləri çox cəsarətlə görür. Amma ətrafda Ramiz Mehdiyevin kadrları imkan vermirlər ki, o məsələlər axıra çatsın. Yeni Azərbaycan Partiyasında siz gördünüzmü nələr bir nə qədər? Bu lazım idi mi? Və mən vaxtımda deyəndə ki, Ramiz Mehdiyevin qoyduğu minalar bir-bir partlayacaqdır. Niyə mənə az qalırlar ki, mənim gözümü çıxarsınlar? Hələ görəşdir, nələr olacaqdır? Axı bir adamın gördüyü işə görə... Nə baş verəcək, hafsı mənim? Görəşdir, nələr eləsi olacaqdır? Bizim Mirələm götürür bir dənə xanımın, deyir, sığallayır, deyir ki, nəhləş şeytanı. Bu cür axsaqqalımız belə, qarasaqqalımız belə, dəstək, ictimai dəstək yaradan bir fond var. Güya ki, sənin dəstəyin kimi alacaq, sən özünü idarə eləmirsən. Deyir, mənə dərman verdilər. O da hansı dərmandır ki, adama verəndə başqasının paraf yatağına salır. Bu cür əxlaqsız adamlar gətirib doldurublar. Bir də asla-asla başlayır partlamağa. Ramiz Mehdiyevin nətər orada olur, deyir ki, akademiyada oturub deyir ki, mən bunu belə qoymaram, bu haqqı salıram, mən canımı qoymuşam. Nə canını qoysan, millət da yığıbsan, nə qarıbsan sən Azərbaycan üçün. Yəni, bilsən nətərdir, bunların hamısı qisas var. Prezident də bütün məsələlərdə cəsarətli, qəti addımlar atır. Amma ətraf qoymur, imkan vermir. Məsələn, imkan vermirlər ki, bir məsələn, prezident bilsə ki, görsən hansı qazini bir məsələ çıxırlar, çatan kimi məsələ tədbir həll olunur. Bir dənə haqsızlığa qarşı məsələ gedib, cənab prezident çatan kimi sırası tədbir görür. Amma indi hardan bilək ki, bu aşağı ranklı məmurlar heç milləti saymırlar. Saymırlar da, qardaşım. İcra başçıları saymır. Sayırlar mı? Bəyək dedim, ölkəni eləsən nə qədər qazi, hərəsi onca dənə adam himayəsinə görsə, nətər olar, yaxşı olar. Heç bir şeydə onların əlində heç bir şeydə bir su içmir. Elə bir gündəki katibələrinə aldığı bir duxun qiymətidir. Və yaxud da ki, bir katibəsinə aldığı, və yaxud da ki, o Heydər Əliyev Rəhmətliyin ünvanına təhqir deyən media kapitanı deyirdi ki, Heydər Əliyevin ölüm xəbəri gətirənə qızıl üzüyümü verəcəm. Və yaxud da deyirdi ki, İlham Əliyevin ünvanına deyilənə ayda 50 min dollar verirlər və S-klas altına qoyurlar. Gün Ramiz Mehdiyevin təbliğatını yenə üzdə bir sözləri dalda başqaşdır. Ona verdiyiniz 50 dənə qaziyə verin də. Yəni, bax, bu cür nərazı salırlar. Amma biz buna imkan verməyəsiyik. Mənim bu 3 aylıq xəstəliyimdən istifadə elədi bəzi məmurlar. Böyük, indi çıxmışam, görürəm ki, böyük nərazıqlar yaradıblar. Xalqın fikrini, sözünü çatdırmırlar, demirlər. Müxalifət, ana müxalifətlə, baba müxalifət tutatsa, İran mollalarından sonra Rusiyanın kəşfiyyatından. Hamısı bir yerdə işləyir. Baba müxalifət nədir? Deyir, Ramiz Mehdiyevinə biz çox yaxın dost olmuşuq. Deməli, Ramiz Mehdiyevin pulları artıq işə düşübdür başqa yerlərdə. Yəni, mənim dediyim budur. Mən ayrı nə istəyirəm ki, mən də sayda xalqımla bir vətəndaşı kimi biz bütün günü vuruşuruq. Yəni, xalqımız da bizim arxamızda dursun. Xalqımız da bizi, indi açın, baxın, görün, bu başqaların trolları bizə nələr yazırlar, söylürlər, təhqir edirlər. Yəni, biz dediyimiz odur ki, bugün vətən bizimdir. Gəlin, işğaldan azad edilmiş torpaqlarımızda quruculuq işləri başlayır. Ona kömək eləyək. Gəlin, erməni işğalçılarını axıra qədər qovaq qutaraq. Yoxsa ki, bir partiya sədrinin müavini çıxıb, duranları bir televizyonda danışır ki, biz erməniləri qorxusmamaq. Hə ki, bunun ağına da, əhlət qarasına da, bu erməni də. Cənab prezident dediyi kimi, buna nə qədər mədəniyyət göstərsən, bu gənə deyəcək ki, sənin o aparım onun ağzına gündə ikra doldursan, gənə sənin haqqında pis söz danışacaq və işğalçı siyasətindən əl çəkməyəcək. O cümlədən farslar da, neçə ildir qonşuyuq da. Gəlib indi, görsünüz bizim başımıza nə oyunlar açmaq istəyirlər.
Ama bizim o dövlət de o dövlət de olaq. Dövlət başçısının möhkəm iradəsi var ortada. Yani mən də dediyim o iradəni möhkəmləndirməkdən onun belə də kömək lazımdır. Siyasi kömək lazımdır. Düz deyir, təbii, hamı bir gün bunu mən deyəndə mənə deyirlər Şahab Sadiyev Fransızda yaltaq. Mən nə yaltaqlanacağım? Sizi kimi acından ölənlərin də biri bizik də. Yani söhbət onun, ben de sadə vətəndaşım kimi, sənin kimi, o bizi kimi yaşayıram. Ama biz ne var indi, kimi gətirək, nə tər edək? Allah şükür gətirək o. İran deyir ki, Allah şükür olsun. Niyə? Allah şükür az yığıbdı. Təsəvvürə, fikirə bax ha. İranda Allah şükürün təbliğatı gedir. Duranları mənə Təbrizdən bizim dostlarımız var, onlardan zəng edirlər ki, deyir, ağay Hacıyev, bəs burada deyirlər falan. Dedim, o kimdir ki, axı gələ, özünü idarə eləyə bilmir, onun başına bir, əmma eləməklə bu iş, deyir ki, bu, keç, Nöyde təbliğat aparırlar, Allah şükür Paşazadə, Azərbaycan söz verirlər də. Bizim o dini rəhbərlər, şeyin, İranın rəhbərliyi buna söz verirdi. Ona görə səsini çıxartmır da. Niyə quzuya dönüb sənin? Niyə dilin lal olubdur? Ha? Lal dilin niyə lal olub? Çıxıb bu dövləti, bu İranla bizə açdığı bu ideoloji müharibədə qabağa düşüb bir söz demirsən? Ha? Gidib başqalarına 100 dənə oyunlardan çıxırsan. Gələb kasetaları çıxartdıraq ortaya mı qoyaq sənin bu vəziyyətində, bu yaşında? Ha, budur. O birisilər bir hissəsi Rusiya ilə himzilləşir, cimzilləşir. Bir hissəsi Avropa ilə. Yaxşı, dövlət başı nə eləməlidir? Adam sivini biri buradan düşür, belə qovur, biri belə. Yaxşı, bu ətraf nə ilə məşğuldur? Ətraf nə ilə məşğuldur? Hökumət nə ilə məşğuldur? Hökumətin, yaxşı, nə qədər çıxartmalıdır? Ramin Bayramova dedilər ki, belədir. Nə oldu? Hafiz Hacıyev deyəndən sonra 6 aydın mübarizə apardı. Bu Azərbaycan dövlətinin 63 milyon pulu yeyib. Dədəsi başlayıb bizim yerlidir. Zulüm, zulüm. Belə olmuyordu. Az qalırlar ki, deyilsin ki, prezidentin bunu belə, bu cür bir əxlaqsızlıq olmaz. Xalqın arasında gedən söz-söhbətlər yuxarı, sən elə bil çoxların qulağı. Cənab prezident nə çatır ona tədbir görür. Görəcək də. Və bundan sonra da biz deyəcəyik. Bizim dilimizi də kəssələr, biz bu dövlətimizin arxasındayıq. Dövlət, prezident rəhmətli Elçin bəyim gözəl sözü vardı. Deyirdi, dövlət başçısı kimdən nasıl olmayaraq, bu dövlətin atributudur. Dövlətin atributunu qorumaq lazımdır. Prezident dövlətin atributudur. İndi nə olaya ki, onun da talihinə gəlib belə düşüb, belə rüşvət xorlar, belə qayıdır bilməzlər, belə vicdansızlar, belə əxlaqsızlar gəlib ətrafına yığılıbdır. Nə eləyəsin ki, birini çıxardır, o birisi başdır. Onu oradan vurur, türmüyə saldırır, onun xalası oğlu oradan çıxır. Dəmiz, ki, baxın görək, küs setdir, elə hansı bir-birinə çalaqdır. Yəni bizim də gərək, biz siyasilərin də, biz siyasi partiya rəhbərlərinin də məqsədi olmalıdır ki, qisas almaq zamanası hələ deyil. Gəlin qisaslıqdan kənara çəkilək. Mən bütün partiya sədrlərinə, qardaşlarımıza, dostlarımıza, əqidə dostlarımdan müraciət edirəm. Gəlin, birləşəyin, dövlətimizin bu dar günündə milli birliyə pozulmasına imkan verməyin. Gəlin, Ramiz Mehdiyevin, Allah şükür Paşazadənin bu fitvasından kənarda duraq. Gəlin, Rusiyanın bu işğalçı qoşunlarının Azərbaycandan çıxarılmasından ötəri müəyyən addımlar ataq. Nətər ki, 44 günlük müharibədə bir yerdə olduq, bundan sonra da bir yerdə olaq. Düzdür, bizi incidirlər, bizə imkan vermirlər, sizi küstürürlər, küstürəcəklər də. Bu da böyük bir ideoloji işdir ki, bunları küstürək, incidək, arxa boş qalsın. Bak, budur məqsəd. Ona görə sizin o verdiyiniz suallar, insanlarda hər biri həll olunması məsələdir. Amma ona arzu lazımdır, ona istək lazımdır, ona bu vətənə bağlılıq lazımdır, dövlətə bağlılıq lazımdır. Bak, bu yoxdur bunlarda. Ona görə ki, bunların balaları burada deyil, hamısında arvadlarından boşanıb xaricdədirlər, uşaqları xaricdə. Bunlar üçün bu vətən elə belə pul yığmaqdan ötəri bir şeydir. Nazirlər var ki, bunların hər biri, məhkəmələr var ki, axşam gələndə evinə pul aparmasa ya ərləri, ya arvadları evə qoymurlar. Qoymurlar, deyir pul gətirmirsən. İndi bunun qabağında biz nə edək? Yəni bu məsələlər ciddi məsələlərdir. Bu məsələn mən bir də şeyə narahatam. Dövlət başçısı niyə kimlərə görəsə öz nüfuzuna xələl gətirməlidir? Niyə? Bax bu məni narahat edir. Yaxşı, əgər bu Ali Məhkəmənin sədri bu ölkədə bu məhkəmələri təmiz bərbad günə qoysa, xalq ahnalə içindədirsə, niyə tədbir görmür? Özü də bilirsən ki, Ramiz Mehdi. Bu nəyə sən buna nəyə görə axı bunların nöqtəri xalqın qınağına tuş gəlməlisən? Və yaxud da ki, sənin digər nazirlərin rüşvət alır, dağıdırlarsa, sən onları niyə müdafiə eləməliyik axı biz? Nəyə görə? Axı biz o televizorlarda o başqa, yaxşı, Frankəsin dostudur, qohumudur, bildik. Yaxşı, bunun sunkasından, buna hər bir, bunun belə deyək, təhsilsiz xidmətinin rəhbəri deyir ki, hər ay 230-270 min hər maşının dalında pul gedirdi. Bunlar başqalarını şantaj eləməkdən ötəri video çəkirdilər. Buna görə niyə biz qınaq obyektinə tuş gəlməlidir axı dövlət başçısı? Bax, mənim dediyim budur. Təbii, bundan sonra əlbəttə ki, indi mənim üzərimə də güclü hücumlar olacaqdır. Bunu mən açıq sizə deyirəm. İndi görəşdiniz bizim başımıza, indi sağ qalsaq, bu İran fitvalarına mollası Allah şükür gətirmək istəyir, biz imkan vermirik. Rusiya oradan başqa adamı gətirmək istəyir, biz imkan vermirik. Avropada müəyyən qüvvələr var, biz imkan vermirik. Biz ideoloji müharibə aparırıq.
Hələ silah müharibəsi yoxdur. İranın ermənilərə verdiyi silahlar hələ bizə çatmayıbdır. Onlar onları silahlandırır. Allah şükürlər onları silahlandırır. Ona görə də mən düşünürəm ki, çox ciddi islahatlar başlamalıdır. Parlament yoxdur Azərbaycanda, təyin edilmiş insan. Hamısı Ramiz Mehdiyev kadrları. Bir cəhli çıxıb nə dinləmir. Parlament seçkiləri gözlənilir, Hafiz bəy. Ümumiyyətlə, bəzi mətbuat orqanlarında bir neçə vaxt yayıldı növbədən kənar parlament seçkiləri. Bu barədə sizin məlumatınız varmı? Və istəyirdim kanalın izləyicilərinə də səslənim. Buradan hörmətli izləyicilər, bizim yayımımızı maksimum bəyənin və paylaşın. Bugün bizim qonağımız Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyevdir. Hafiz bəy, əgər seçkilər olsa, deyək ki, növbədən kənar, sizin barədə məlumatınız varsa, iştirak edəcəksiniz bu seçkilərdə, yenə də o komissiyanın tərkibləri, o Məzahir Pənahov baş seçici. Mən bilsən, Rüstəm bəy, isə bir şey deyim. İndi bu partiyalarından böyük satsa görüşlər keçirilir, diyaloq məsələsi var ortada. Bu günlərdə də keçirildi, görüldü. Bilsən, ətərdi, bu parlament təyin edilmiş parlamentdir. Bu parlament seçilməyirdi. Əgər mənim şəxsən yerimə Göygöl rayonundan nənəsi erməni olanı gətirirlər və vaxtı ilə dədəsi rəhmətli edərək şəkilli yandıran adamı təyin edirlərsə pulunu alıb, bu parlament parlament deyil. Bax, sual ortaya çıxır. Jirinovski bildiniz də, gördünüz nə qədər Azərbaycan dövlət başçısının ünvanına şərəf hissəsindən sözlər işlətdi. Bir dənə deputat çıxıb ona cavab vermədi. Bunlar hamısı o tərəfdən təyin edilmiş adamlar. Ona cavab verən adamı... İsfəndiyar Vahabzadəyə, əksinə, həmin deputatı irad bildirdim. Mən həmin ərəfədə İsfəndiyar bəyi, mən müdafiə eləmişəm. Allah onun atasına rəhmət eləsin. Ləyaqətli kişidir. Düzünü dəndə nə olar ki? Səbəb bizim əmrimiz. Ona görə də biz o içi yanır, o dövləti müdafiə elədi. Amma bir dənə deputat çıxdı, müdafiə elədi? Yox. Ramiz Mehdiyev məqalə yazdı. Jirinovski deyir ki, sən niyə milləti narazı salırsan? Sabah bu millət belə olar. Yəni Rusdan şey eləsən. Yəni bunların hamısı bəllidir bizə. Amma o deputat korpusunda bir cəhci dilləndimi? Dillənmədi. Dillənməyəcək. Bu gün niyə bir cəhci çıxıb bu sıma bu televizorda 1 milyonlu kanalda bir cəhci bir kəlmə söz demir. Allah şükürün belə deyək əslinə. Dənməz. Allah şükürün qardaşının oğlu bir deputatdır. Niyə demirlər? Niyə çıxıb bu vətəni müdafiə eləmirlər? Eləməyəcəklər də. Ona görə ki onların məqsədi tamam başqa şeydir. Xalq tərəfindən seçilməyiblər. Təyin edilmiş Ramiz Mehdiyevin məsələn bax o Xaçmazda tutulan deputatı kim ora gətirib şeyini veribdi də belə deyək. Təqdimatını. Niyə o adam bu gün oturmalıdır? Niyə bu gün yenə vəzifədə qalmalıdır? Bax məni bizi narahat edən budur. Xalq deyir ki, əgər o tutulsa bunu orada pulunu alıb ora təyin edən adam niyə bu gün yenə hakimiyyətdə olmalıdır? Bax, məsələ budur. Ona görə də bu gün biz demirik, bizim partiyaların məqsədi Azərbaycanda yeni partiyalar haqqında qanun qəbul edilməlidir. Proporsional seçimi bərpa olunmalıdır. Demokratik seçkilərə açılım olmalıdır. Xalq istədiyini seçməlidir və vətənin bu dar günündə, ağır günündə onun ali baş komandandan bir yerdə olmalıdır. Amma indi bugünkü o deputatların hərəsi bir quyruğu birinin əlindədir. Bundan sənə nə yardımçı olacaq, nə sənə müdafiə olacaq. Bu baxımdan bizim partiyaların istəyir. Mən sənə bu günlərdə özləri indi məsələn daha hakimiyyət daxilindən sızmışdı ki, proporsional seçkisimi olacaqdır, parlament buraxılmalıdır. Buraxılmalıdır, parlament deyil. Təyin edilmiş insanlar kənarlaşdırılmalıdır. Gördünüz mü çıxdılar onu 12 nəfər? Beş dövlətin qayısına qalmadı. Ay, özlərini yedilər, tökdülər ki, niyə parlament buraxılar? Bax, yanınızdakılar, bax, ay, yoldaş parlamentdə oturanlar, deputat adınızı qoyan təyin edilmişdir. Dostunuz Xaçmazda nələr danışdı? Obrisləriniz nələr pıçı-pıçı danışırsınız ki? Axşama da prezidentin əleyhinə danışırlar bunlar. Bu bizə çatır. Yerimdə deyir qulağı var. Bizim rayon təşkilatları bütün gün çayxanalardadır. Düzdür, indi bizə rayonlarda yer vermirlər, partiyalara orada yığışına işləyirsiniz. Amma çayxanalar da bizim rayon təşkilatlarının yeridir. Bütün gün xalqın arasındadırlar. Ona görə də mən dediyim odur ki, əlbəttə ki, bizim də partiyamızın, bütün partiyaların arasındadır ki, ölkədə demokratik bir açılım olsun. Seçkilər normal keçirilsin, xas seçdiyi adamlar olsun. Bu olmayınca Azərbaycanda normal münasibətlər olmayacaq. Xalqla dövlət, hökumət arasında münasibətlər tamamilə başqa cür olacaqdır. Ona görə də bir sənətə yalan danışmaq, nə qədər istəyirlər yalan danışırlar, bilər. Amma reallıq tamamilə bambaşqa şeydir. Axı, əgər o, bir gün o fəhlə küsədə və yaxud da yolun altında, körpülərdə durur alimi, 5 manat puldan ötəri bütün günü orada durursa, qazanamırsa və yaxud da ki, gedib axşam uşağına marketə girib, o bahalı marketlər düyün var, onlardan girib öz ailəsinə bir dənə 1 kilo ət ala bilmirsə və yaxud da bir töyük ala bilmirsə, bu nədən razı olacaqdır? Bugün hara qalxıb qiymətlər? Hara qalxıb? Fikir verirsiniz ki, giribsiniz marketlərə. Hər gün qalxır. Hər, yaxşı, kartoşkanın kilosu 1 manat 50 qəpikdir.
Niye bunu Azərbaycanda bunu həll eləmək olar? Olar. Niyə ətən kilosu 12 manata qalxıbdır? Qoyun ət 14 manata qalxıbdır. Niyə? Axı bax niyə? Balığın kilosu satsa bilirsiniz neçədir? 100-120 manat asetrin. Buyur bu cür biabırçılıq nə olar? Nətər olur ki, mənim hakimiyyət dövlətim, mən nazir olan dövrdə 55 ton qara kürə verdik. Xalqa hər gün balıq mağazalarda satılırdı. Ya bunlar hamısını nəzərə almaqla. Xalq bundan danışır. Xalq acdır. Bu xalqımı biz küçələrdən yığışdıra bilmirik. Sizi inandırım Hüsam bəy. Bax buradan çıxaq gedək çəkiliş aparın. Bizim görün partiyanın qabağında bir heç olmasa 20-30 nəfər adam var. Səsə bizi oturub gözləyirlər. Orada biz bölməyə yaxınıq. Oradan sıra deyilə bilər ki, orada nəsə piket olur, nəsə bir tər dağıdılar. Xalq sözünü deməyə yer axtarır. Yürürlər sizin yanınıza, yürürlər olsun. Niyə? Bunları incidirlər. Xalqı incidirlər. Bunun da incitməkdə məqsədləri nədir? Dövlət başçısına xalq arasında böyük bir uçurum yaratmaq istəyirlər. Biz buna imkan verməyəcəyik, verəsə də deyilik. Vətən naminə, torpaq naminə. Biz gedək Allah şükürəmə qoşulaq. Gedək o ana müxalifətə mi qoşulaq? Ana dediyi adama mı qoşulaq? Babasına mı qoşulaq? Ramiz Mehdiyev yaxşı. İndi deyir ki, Ramiz Mehdiyev biz çox yaxın dostuyuq. Yox, yaxın dostuyuq. İndi gedək Allah dostluğumuzu xoşmaramlı eləməsin. Gedin də qələt eləsin. Nədir indi gəlib bizi Azərbaycanda indi ikinci bir vətən müharibəsini başlamaq istəyir. Buna nail olmaq istəyirlər. Ona görə də biz sənətlərdə bu məsələlərdə Ruslan bəy biz heç kimdən incimədən dövlətimizi, vətənimizi qorumağı bacarmalıyıq. Təbii, hər şey gəldi, gedərdi. Əlbəttə ki, görürsünüz ki, ətrafımızda olanlar Rusiya işğalçı ordusunu gətirib doldurubdu Azərbaycana. Allah şükür Paşazadə İranlıları oradan gətirib doldurubdu bura. Avropada bizim ünvanımıza anası, dədəsi müxalifət, baba müxalifət yalancı informasiyaların ötürməklə artıq bizə sanksiyalar ərəfəsindəyik. Bunlar hamısını biz düşünməliyik. Kimə dəyəcəyiz yani? Sənə dəyəcəkdir. Nəyə lazımdır? Bu bizlərin o oğlanları çayı dollarla yandırıb verirlər. Nəyə lazımdır onlar? Onlar hamısı xüsus samolyotlarla kef eşləsinlər. Sən mən əziyyət edəcəm. Mənim sayda vətəndaşım, sayda xalqım əziyyət edəcəkdir. Bunları da biz deyirik, bizim xalqımız da bizi bir ətrafımızda birləşsinlər. Ətrafımızda olsunlar ki, biz vətənimizi. Biz deyirik, biz də elə özümüz deyib özümüz eşidirik. Ya sizdən ötəri, ay mənim əziz xalqım, nə qədər əziyyətlər çəkirik biz. Həyatımızı sizə görə qurban vermişik. Veririk də. Amma siz bircə şeyi bilin. Ağla qalanı seçməyi bilin. Allah şükürlərin, ondan sonra ramizlərin, nə bilim o sizi incidən məhkəmələrin, o digər icra başçılarının o fitvasına uymayın. Onlara o lazımdır ki, orça qarışsın, onlar yığdıqlarını aparsınlar, xaricdə keflə yaşasınlar. Çox müəmmalı bir məsələ var. Nə qədər çıxan məmurlar var. Bicəcinin hamısı bu gün dövlətə. Hacı Bala oradan yığdı, dağıtdı, getdi. Oğlu gedib bir dana Türkiyədə məşhur artistin evini aldı, neçə milyonu. Vəhabilər oradan maliyyələşdirdi. Ramiz Mehdiyevin qayını bacanağıdır, nədir? Keçmiş Əhləsənov, Qaşqın komissiyadır. Neçə milyard pul yedi. Kef eşrətisindədirlər. Zakir Qaralov. Zakir Qaralov, keçmiş baş prokuror. Keçmiş baş prokurorun qohumları bugün baba müxalifətinin ətrafındadır. Təsəvvür elə. Milyardlar yeyibdir. Niyə onu şeydə prezident aparatından onu müdafiə edirlər? Niyə o çəri salınmır? Niyə o Azərbaycandan oğradığı 2 milyard, bilməm o holding hansı idi, ona pul yeyib dövlətin pul. Niyə cavab verməməlidir? Niyə bunlar geçsin, yesin? Niyə bugün Milli Təhlükəsizlik Nazirliyi, Keçmiş Milli Təhlükəsizlik Nazirliyi çöldə qalmalıdır? Bu dövlətə xəyanət edir axı. Bunda milyardlar var axı. Bunlar qisas, bunlar o öyrəniblər katibələrlə axşam atana çay gətir, çay apar. Rəhmət Heydər Əliyev deyir ki, elə adam var ki, arvadı ona çay verir, amma səhər-səhər gələndə katibələri birinci mərtəbəyə qabağına çay aparır. Bunlar bu cür öyrəniblər. Ona görə də biz bu sənətlər, bunlarda da bura milyardlar var, bu sənətlər hamısı da birləşibdir. Siz təsəvvür edin, Ramiz Mehdiyevin evinə bağına getməkdən ötəri invalidlər maşınından gedirlər. Onun qonşularının arxa tərəfdə olan qonşuların evində bir saat belə vaxt keçirirlər. Sonra hava qarışan kimi hamısı Ramiz Mehdiyevin bağında başlayırlar müşavirələrə. Ölkədə vəziyyət nə danışırlar orada? Danışırlar ki, ölkədə İlham Əliyev bu işləri görübdür, Qarabağı işğaldan azad eləyibdir, bu işlər görülür. Gəlin bunu yıxaq, bu ömürlük prezident olacaqdır. Bunların vicdanı budur. Rusiyanı üzərimizə qaldıran kimdir? Mən Zahir bəyin televiziyasında deməli bir məsələyə toxundum. Deməli, o məsələ gəldi öz. Mən o vaxtı dedim ki, 4-5 ay bundan qabaq. Azərbaycanda, Şuşada təxribat törədəcəklər Qarabağda və ölkədə dövlət çevrilişini cəhd edəcəklər Rusiyandan. Baş verdi o hadisə. Gəlib başlayıbdır. Çox təəssüf, Allah ağzımı elə bir... Bunu biz görürük, təhlil edirik. Bizim də yanımızda ekspertlər var, bizim də yanımızda təhlilçilər var, biz də dünyayı görürük. Mən bunları kimlər edirdim? Mən Allah şükür Paşazadənin bu oyununu müharibə başlayandan dedim. Ki, bax, İran bizə bu məsələlərdə maneçilik eləyəcəkdir. Maneçilik. Əvvəz mən televiziya, Xuralda dedim mən bunları. Hamısını dedim, gəlib hamısı yerini tutur. Yəni, indi biz bunların hamısını görə-görə gəlmişik.
İndi o vaxtı Ayaz Mütəllibovun vaxtında bir rəsim var idi Bakırın yeri. Deyirdi ki Ayazdan ötəri ölürəm. Ayazı birinci satan oldu. Ayaz Mütəllibov birinci satan oldu. Bax indi mənim hörmətli prezidentimizi ətrafındakılar birinci hamısı əleyhinə gedənlərdir. Mən bunu demək istəyirəm cənab prezident sizə. Bu böyük auditoriyadan demək istəyirəm ki ətrafınızda sizi aldadırlar. Sizə yalan danışırlar. İnanmayın onlara. Bunlar hamısı vicdanını itirmiş adamlardır. Üzünüzə bir söz deyirlər, arxada başqa işlər görürlər. Xalqı sizdən düşman edirlər. Və başlayırlar orada, burada da bunların böyük pulları var. Ki başlayırlar ki, görürsünüz biz nə qayraq, prezident belə edir. Canınızı azar qayrın, kişiliyiniz olsun, qeyrətiniz olsun, namusunuz olsun. Heydər Əliyev rəhmətin insana milyarder oldunuz, indi İlham Əliyevin insana trilyarder olsunuz. Hamınızın xaricdə, burnunuzdan tökəndə hamınız başlayırsınız davanınızın üstünə qalmağa, xəyanət eləməyə. Ona görə cənab prezidentdən xahiş edirəm, vətən naminə, torpaq naminə, ətrafınızdakılar hamısı sizə xəyanət edirlər. Sizə yalan məlumatlar verirlər. Bax elə o günləri bir göndərdiniz icra başçısını birindən götürüb. O da Xaçmazda, Qubada göndərdiniz icra başçılarını hamısı xalqı cəmatı qaldırırlar ayağa, incidirlər. Elə icra başçısı var ki, qardaşı başqa bir partiyanın sənətinlə Almaniyada dövlət başçısının əleyhinə təbliğat aparır. Göndərə bilərəm, əgər sizə çatdırsalar. Kimdir, nəçidir? Bax budur məni narahat edən. Mənim bu belə səhətimin yaxşı olmayan vaxtında həyatımı yenə qurban verirəm bu dövlətçilikdən ötəri, xalqdan ötəri. Bu xalq ya bizim xalqdır. Bu xalqı indi salmayın. Bu xalq o xalqdır ki 44 min müharibədə erməni terroristlərlə vətənini azad elədi. Şuşaya bayraq saçdı. Amma bir şükür dedi ki şeydir, bu mollaların fatihəsi hesabına başa gəlibdi. Ətrafınızın hamısı elə dedi ki, bu başqa qüvvələrin, sizin bu qədər gördüyünüz işlərin üstündə xətt çəkmək istəyirlər. Sizin əleyhinizə təbliğat aparırlar orada burada, çayçılarda. Milyardlar verirlər ona buna. Gün apşak hesabına pul yığırlar keçmişdəki sənin bağında oturan nazirlər. Nə qədər mən özümü deyim, pis oynayayım. Nə qədər özümü zərbatda qoyum. Ya niyə Ali Məhkəmənin sədri nə qədər düzəldə bilməz məhkəmələrdəki bu banditliyi? Düzəldər. Ya tədbir görmürlər. Ona görə görmürlər ki, bu xalq narazı qalsın. Xalq deyir ki, hara baxırlar. Bir şey də olur ki, deyirlər ki, prezident hara baxır. Canınızı hara baxacaqdır. Niyə demirsiniz ki, plan kəs hara baxır? Bax, söhbət bundan gedir. Çox sağ olun, Hafiz müəllim. Hörmətli kanalımız izləyicilərinə bizim yayımızı bəyənib və paylaşmanızı xahiş edirik. Çox maraqlı söhbətimiz davam edir. Studiyamızın qonağı Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyevdir. Hafiz bəy, bu bir müddət əvvəl televiziyaların birində bu Xalq Partiyasının sədri Pənah Hüseynə bir sual verdilər ki, Bu qədər icra başçı tuturlar, nazirlərdən həbs olunanlar var, məmurlar həbs olunurlar, pullarını alırlar. Bəs yaxşı, bu digərləri niyə bunlardan götürmürlər? O yaxşı bir cavab verdi, epitet olacaq. Dedi ki, onlar bu işə avtoqəza kimi baxırlar. Deyir, yolda gedirsən, birdən qəzaya düşdün, deyir, kişinin başına iş gələrdi, oldu, deyir. İndi siz bu qədər fakt sadalayırsınız. Bu qədər məsələləri açırsınız. Ümumiyyətlə bir məsələni də bizim izləyicilər də bayaqdan buradan yazırlar. Məsələn, bu Yasamalı rayon icra başçısı var, Elşad Həsənov. Yazırlar ki, bütün Yasamalı satıb, kimi harda gəldi pulunu verib, nə istəyir tikir, ev tikən kim, obyekt tikən kim. Yazırlar ki, hörmətli Hafiz bəy, xalqı dövlətdən narazı salan belə korrupsioner və rüşvətxor məmurlar haqda kim nə kimi ölçü götürməlidir? Ümumiyyətlə, həm bu fonda, həm də deyərdiniz, bu Pənah bəy demişkən, bu növbəti avtoqəziyyə düşəcək dırnaq arasında məmurlardan, bax belə, Elşad Həsənov kimi icra başçılarından kimlər var? Bu barədə xüsus olaraq məlumat verərsiniz. Əzim, çoxdur. Pənah bəy düzdür, bu məsələləri yoruyla yanaşır. O bizim başnazir olubdur. Biraz da o son vaxtları, indi özünə onda mən hörmətim çox istəyirəm. Çavuş müəllim yolu getməsin, həqiqətləri desin və hər şey əladır, o söhbətdə dilinə gətirməsin. Hər şey əla deyil. O məmurların əksəriyyəti bilirsən örgənçi adamlardır. Yadınıza qalsın. Onların əllərini də kəssən, ağızlarını bağlasan, gözlərinlə qaş göz eləyib o pul alacaqlar. Bunlar belə bunlar örgənəflər. Yasamalı icra başı gözümüzün ağzımızın içində bu oyunlardan çıxmır, görən yoxdur. Yox, bir sual ortaya. Bax bunu nətər olsun bu cəmiyyət gör. Bəli, ayıb hörmətli bizə sual verən qardaşlarım. Bəli, xalqla bax sizi incidirlər ki, siz də ağzınıza gələni danışasınız. Ona görə də bir sənətlərdir. Birinci icra hakimiyyətləri ləğv olunmalı, yeni quruluş strukturu yaranmalıdır. Nümayəndəlik, məsələn, Dənə prezident nətər ki, bugün Şuşa nümayəndəliyini qoyubdu, başqa qara belə Ağdamda nümayəndə. Bu cür olmalıdır. Nəyə lazımdır? Torpaq artıq islahatlar gedibdi. Satdıqlarını satıblar, paylaqların paylıblar, pullarını da alırlar. Daha ilə satılarsa bir şey yoxdur. Bu icra başçıları nəyə lazımdır? Hansı rayonda, məsələn, su idarəsinin nümayəndəsi orada, özləri orada, qazilər arasınki orada, o bilsin ki burada, bu bilsin ki burada. Da bu icra hakimiyyətlərini deyil, bu icra hakimiyyətlərini insanları incitməkdən başqa bir yol qalmış. Bunlar ləğv olunmalıdır və bunların bir sənətlərdir. Ayda eləsi var 900 manat, 1000 manat, 1200 manat, 1500 manat alır. Bir
soruşsun ki, bunların bu mal dövləti, var dövləti hardan əmələ gəlir? Və mən səhərdən dediyim o da, və xalqla, ona görə də tutulası icra hakimiyyətlər çoxdur. Və yaxud dedim də, məsələn, Tərtərin icra başçısını gedir kəndə, orada da yayırlar, YouTube'da gedir. İndi zaman o zamana deyil, zaman internet zamanasıdır. Gedir dünya bir yolda... Müstəqim Məmməd. Bəli, bunu çətdən döyüb qovalayırlar da, döyürlər bilmirəm, orada qışqırlar, hay, iki, sa... Yaxşı, bunu nəyə saxırırsınız? Nədir, bununla tapılmır. Çox hörmətli bir adamdır. Buna nəyə ehtiyac var ki? Və yaxud da ki, bu bəyək adını çəkdiyim bu canıb bölgəsi. Qarış, səni qoyub etimad göstərirlər. Cavanlar deyilir, qoyduq da. Hansı etimadı doğrudur? Bizdə nə tərdir? Bugün, indi sizə deyim ki, elə müəssisələr də var ki, bugün milyonlar qazanırlar, o milyonları gətirib bu müəyyən sahibkarlar da var. Onlarla da adlarını çəkəcəm, hələ çəkmək istəmirəm, zamanı var. Böyük müəssisələrdir, milyonluq gündə dəyəri olan, abarada olan müəyyən alkohol işçilərlə məşğul olan sahələrdir. Qazanırlar, gətirirlər müəyyən qüvvələrə pul verirlər ki, gəlin belə eləyin. Bunu biz görürsə, bunlar niyə görmür? Ona görə də bizə nətərdir? İcra hakimiyyətləri bugün yerində olmayan adamlar. Axı, bəyək mən dedim, hər bir icra hakimiyyətinin başçısı 10-ca dənə, 20-ca dənə öz rayonunda olan qaziyə yardım eləsə, valla onun səsi çıxmaz. Qazi gedir icra başçısının yanına qısasını, deyir, məndən ötəri gəl vuruşurdum, getməyidim. Bunun cavabına bax. Vicdansı sənin balan xaricdədir, Londondadır. Amma bu gedib orada qısasını qoydu. Gedir, indi qazilərin gedib bir dənə evdə, məsələn, cənab prezident bir neçə il bundan qabaq bu qanunsuz tikilən evlərin qanunlaşdırılması barədə fərman verdi. Yerinə yetirilmir. Bu gedib indi düzün ortasında bir dənə ev tikibdir. Bunu niyə gedir o qazinin evini dağıdırlar? Nədən mənə pul ver? Bunu telib göstərirlər də, internet kanal, telekanallarında görürlər. İndi Allah üçün, elə bir zamana gəlib şəhərin əlində bir telefon var. Harada kim nə elə, qələt elə ısrar çəkib qoyurlar ki, bu budur. Yəni, söhbət bundan gedir. Ona görə də tutulası icra hakimiyyətləri çoxdur, həddindən artıq çoxdur və desən ki, kim tutulmamalıdır, onu mən demərəm. Hamısı tutulmalıdır. Hamısı, belə deyək, xəyanətkar, tamahkar. Ki, bunun çoxsunun diplomu yox deyil. Çoxsunun bunun bugün idarə etməkdən xəbəri yoxdur. Arkadaş, bunları nə aparıb qoysunuz? Kimisə dostudur, kimisə qardaşıdır, kimisə adamıdır. Arkadaş, nə olar ki, gəlin bir müxalifətlə də işləyin, şöbə yaranırsaq olsun, çox böyük işlər görürlər, çalışırlar ki, bu xalqla dövlət arasında bu münasibətlər. Bilsən, insanların hamısı əksəri... Nə nəticə edirəm, siz hadisiniz bu? Nəticəsi odur ki, bilsən, nətəri, gənə heç olmasa, bax, bu müəyyən nərazıların qabağını bu görüşlər alır. Ümid yaranır. Vətəndaşların problemləri səsləndirir. Səsləndirir orada, məsələn, indi... Gör nə eləyirlər də? Götürürlər bir dənə Zəngilan qaşqını, gəlir burada evə almağa, bu tikinti təşkilatları var, İməmcələr gəlirlər. Bir adamın deməli 120 min manatını alırlar əlindən, buna ev verirlər, o evi 4 adama satırlar. İndi mən bizim hörmətli baş prokurora məktub hazırlamışam, dünən orada da çox hörmətli bir dənə idarə rəisindən danışmışam, o sənədləri göndərəcəm. Təsəvvür edin, bir adama satdıqları evi 10 adama satırlar. İndi nə xalqın pulunu qaytarıb vermirlər? Elə bir sənə ev veriblər. Sən pulunu veribsən, insana qaytar, nə ev verirlər, nə də pulunu qaytarırlar. O evi 10 adama satırlar. Yaxşı, bunların arxasında duranlar kimlərdir? Bax, budur narahatçılıq yaradan. Xalq arasında bunlar da düşürlər küçələrə, oradan ora, oradan ora. Döyüldükcən 10 nəfər də ona qoşulur. Döyüldükcən də 10 nəfər İran mollası çağırır, deyir ki, bir fitba verəcəm, getsən bu belə olacaqdır. Bir sənə tərdə qızışdıranlar var ortada. Bizim Allah'a şükür, ictimai televiziyada niyə bizə bu yer vermirlər? Axşam atan artistləri o lazımsız şeyləri. Bunu xalqı maarifləndirəyin də. Xalqı maarifləndirəyin ki, hay xalqım, burada günah birincidə yox. Misal üçün, yasamalın icra başçısındadır. Deyirsiniz, nə eləyək? Gev onu daşqalaq eləyəsində deyilir ki, gedək cinayət eləyək, yox. Dövlətin qanunu var, qanunlar qarşısında cavab verməlilər. Yəni, bu məsələlərdə biz bunları deməklə, biz istəyirik ki, dövlətimizi yanında olaq, dövlətimizə kömək eləyək. Onda biz də bunlar kimi gələndə bizim qapılarımız açıqdır. Nə xranamız var, nə obisi var, nə bubisi var. Gələni qəbul edirik. Hamısı yalvarır ki, vəziyyətim budur. İki dəfə bu müharibədə yaralan adam, dünən bizim atası gəlib yanımıza ki, heç olmasa mənim oğluma yaralanlıqda bir dənə iş kömək edir. İndi mən onun sənədlərini hazırlayıb müəyyən, belə deyək, əlim sözüm keçən yoldaşlara xahiş edəcəm ki, buna 500-300 manatlıq iş versinlər. Yəni fəhləli iş versinlər. Yəni, bir sənətlərdir, bunlar millətin qayğısına qal. Bunlar kabinetlərdən çıxırlar. Kabinetlər gözəl, o tutulan nazir idarə başçıların kabinetlərini gördünüz. Kim çıxar ki oradan? Dəqiqədə bir qəşək çəkotu çayı gəlir, katibələri fransız qutuqdan vurur, tez-tez qanı basırlar, gəl-get. Pul başqa-başqa gəlir, yığır oraya. Oradan, bunlar əl çəkəsi deyirlər. Bunların bəyək dedim, cənab prezidentin o günləri o iki tərə icra başçısını göndərəndə onu dediyi,
sözlərdən nəticə çıxarmayan adamlar deməli nədir? Dari da mən onlara söz tapıb deyə bilmirəm. Təhqir eləmək istəmirəm. Sabah Yevgeniyev də gələr ki, Hapsacıyev bizi təhqir elədi. Təhqir eləmirəm. Ay vicdanınız nəhlət gəlsin. Xalqa yazıqsınız. Xalqa da prezidentin tapşırıqlarını da yerinə yetirin. Ona görə də bu yoldaşlardan xalqımız da öz hüquqlarını bilməlidir. Vətəndaş da öz hüququnu bilməlidir. Vətəndaş da yaltaqlanmamalıdır. Bəlkə yerib deməməlidir ki, ona sırazı bir şey eləyən kimi deyir ki, yaxşı oldu, əla. Elə deyil axı. Yəni ona görə də bu ümumi xalq işidir. Və mən də dediyim olsun ki, bu xalq işində gəlin hamımız bir yerdə xalqla dövlət arasında qarşılıq yaranmasın. Vətəndaş birliyi yaradaq və torpaqlarımızı bu erməni işğalçılarına hələ qurtarmamış bu Rus imperiyasından, Rusların 20-ci yanvarda gəldi bizi qırdı. Nə tər olur ki, Rusları Azərbaycana dəvət edən Artur Rəssadə bin yedi işdə getdi. Dağıtdı, getdi. Gör, bir adam deyən adı qalır, 20-ci yanvarda keçmiş baş nazirində Azərbaycana dəvət eləmişdi. Unutqan xalqıq. Xalqımız da unutkan xalqdır. Xalqımız da onun qədrini bilər. Onun çörək verənlə, onun çörəklə olanın qədrini bilmirlər. Bu da var. Necə olur ki, ölkənin başçısı gedir bunlara can yandırır, ev verir, maşın verir, gedir tək başına özü maşını sürür, heç kimə dayqaza etibar denəmir, gedir o minaların içinə, amma onun pullu yəni, belə deyək, gedib bir dənə qaşına qara dəyəm yoxdur. Gedim də Sahil Babayev gedin, evini tanıyırsınız, eşiyini tanıyırsınız, gedin tələb edin də. Gedin qobislardan tələb edin, haqqınızı tələb edin. Demirəm, gəlin geç olmasa partiyalarda birləşin. Əşi, nədir? Göydən bir möcüzə gələcəkdir, sizin kartoşkanın qiymətini aşağı indirəcəkdir. Allah şükür bir fitvasından Qarabağ Şuşa azad edildi. İndi haran azad edəcək Allah şükür. O deyir ki, Hafs müəllim, deyir, Əzrail mən balama dəyməsin, bala vermək istəmir. Bəli. Ona görə də, hörmətli Allah şükür müəllim, bizə lazım deyilsin fitvanız. Elə 44 günlük müharibədə də xalqımız, dövlətimiz bacardığı qədər müəyyən əraziləri işğaldan azad etmiş. İndi növbəti mərhələlərdə ümid edirik ki, o sülhməramlarla, işğal mərhələlərlə də bağlı məsələ öz həllini tapar. Hörmətli kanalın izləyiciləri, bizim yayımızı bəyənib və paylaşmağınızı xahiş edirik ki, bizim fikirlərimiz daha çox insanlara çata bilsin. Bugün bizim studiyamızın qonağı Müasir Müsavat Partiyasının sədri hörmətli Hafiz Hacıyev idi. Hafiz müəllimlə bizim müsahibəmiz bir xeyli maraqlı alındığına görə bizim efir saatımızdan bir 10 dəqiqə də əlavə də danışırıq. Mən istəyərdim ki, son olaraq Hafiz müəllim özünün fikirlərini desin, ölkə rəhbərliyinə, Azərbaycan xalqına müraciətlərinə çatdırsın, istəyir məmurlarla bağlı, istəyir lap nazirlərlə bağlı, Azərbaycan hakimiyyətinin özünlə bağlı nə kimi addımlar gözləyir və Azərbaycan xalqında bu addımların Azərbaycan hakimiyyətinin atmasından ötəri hansı mövqeyi sərgiləməlidir, nə etməlidir, nə danışmalıdır, kimə dəstək olmalıdır? Buyurun Hafiz müəllim, son olaraq mən çox sağ olun, bizə şərait yaratdığınıza görə sizə minnətdaram, sizin rəhbərliyə minnətdaram. Təbii, mən bu çıxışımdan sonra əlbəttə ki, mənim problemlərim biraz da artacaq. Əgər bizim başımıza bir iş gəlsə, Allah şükür bunu eləyəcəkdir. Mən hüquq mühafizə orqanlarına xahiş edirəm ki, Allah şükür Paşa Zaydanın bu çılğınlığını, onun bu belə deyək, ölkədə qarşı salmasını qarşısını alsınlar. Bu cümlədən bundan öncə dövlət başçımıza mənim çox istədiyim, həyatımdan artıq istədiyim şəxsə müraciət elədim, dedim, sözümü demişəm mən. İndi mənə nə cür Allah adlandırsa, mən bu hakimiyyətdə olanlar, bu hökumətdə olanlardan heç bir şey gözləmirəm. Bunlar xəyanətdən başqa bir işlə məşğul deyirlər. İstərdim ki, xalqın fikri mütləq hakim olsun. İstərdim ki, Azərbaycanda bu rüşvət xorlar, 20 ildir nazir olanlar, 20 ildir Ali Məhkəmənin sədri olanlar Azərbaycanda gözlər mazal olurdu, xalqı incidirlər. İstərdim ki, tərtər hadisələrinə obyektiv qiymət verirsən. Niyə tərtər hadisələri gedib Avropa Şurasına çıxmalıdır? Xanlar Vəliyev nə qədər böyük bir mətatlı insandır. Ola, pulu var, imkanı var, o demək deyil ki, gəlsin bizi öldürtürsün. Olar, ev yoxdur. Xalq gələcəkdə payını verəcək. Mən istəyirəm ki, xalqımız bu 44 günlük müharibədə olduğu kimi bir yumruq kimi birləşsinlər. Ali Başkomandana köməklik eləyək. Düz deyim, bunu mən yenə təkrar edəm. Deyəcəklər ki, Cənab Hafiz Hacıyev belədir, nəsə yarın. Yox, hələ biz gətirəyində Allah şükür mü qoyaq? Axşamadan əylək qalxaq mı? Əylək qalxaq mı? Talibanı görürsünüz də nə oyunlardan çıxırlar. Biz bu qonşuda, bu dövlətlərdə olan hadisələri gözümüzdən görürük. Ona görə də bu dövlətin içi təmizlənməsə, bu dövlət bu xişliklərdən Azərbaycanda əminəmanlıq olmayacaqdır. Yalan danışırlar. Hökumətdə böyük kardinal dəyişiklik olmalıdır. Da onun bunun xahişindən yox. Partiyaların içində ləyaqətli insanlar var, onlardan istifadə olunmalıdır. Qırış demir ki, mənə qoy filan yerə. Məsələn, demir ki, təhsil batıb gedir.
Mən qoyuram düzəldəcəm. Qoyun keçsin nə olar ki? 5 aydan sonra deyə düzəltməsə dəyərsiz bax falan partiyasıdır. Ay xalq. Gördünüz yalan danışdı. Gəldi nə heç bir şey bacarmadı. Yəni bunlardan da istifadə eləmək lazımdır. İndi bu bayaq dedim bunları indi arvadları, anaları erməni deyən o demək deyil ki, bunlar qıraqda qalmalıdır. Yəni mənim xalqımdan xahişim odur ki, artıq görürsünüz ki, Dağlıq Qarabağ məsələsi həll olunmaq ərəfəsindədir. Türkiyəli qardaşlarımız yanımızdadır. O Türk ordusu Azərbaycandan çıxdı deyən ana müxalifətin, dədə baba müxalifətin sözləri yalana çıxdı. İndi ara qarışdırmaqdan ötəri Allah şükürlərdi, ondan sonra biz şükürlərdi, Ramizlərdi, nə bilim Eldar Mahmudovlardı, nə bilim bu Oçerettdə Türmiyə gedən nazirlər gözləyir bəz ki, hansı gün gedəcək. Onlar hamısı birləşibdir. Və biz də bildiyimizi deməliyik və bizim də bildiyimizi dediyimizə haqqında tədbir görməlidir. Yoxsa biz nə itirəcək? Leni deyirdi, proletariyatı itirdiyi nədir? Zincirindən başqa. Nə itirəsik ki? Bir qarnı ac, bir qarnı tox yaşayan insanlardır. Yəni, bizim budur. Ona görə də dövlətdən incimək lazımdır, dövlət başından incimək lazımdır, sizi incidənlərdən incimək lazımdır və biz onlara qarşı ciddi mübarizə aparırıq. Biz dövlətimizin üzdə olması, inkişaf eləməsi uğrunda mübarizə aparırıq və siz də bu mübarizəyə dəvət edirəm. Ona görə də sizi incidənlərin heç asına uymuyum, onların belə də fitvalarına uymuyum. Vətən bizimdir, dövlət bizimdir. Bunlar heç asının balaları 44 günlük müharibədə iştirak eləməyibdir. Sabah başımıza bir iş gəlsə, hamısı yenə qaçıb gedəcəklər, hamısının samolyotları var, o var, bu var. Ona görə də gəlin, milli birliyimizi qoruyaq, saxlayaq və axıra qədər rüşvət xorğa, korrupsiyaya qarşı və işğaldan azad edilmiş torpaqlarımızın qurulması haqqında, ondan sonra işğalçı Rus ordusunun Azərbaycandan çıxarılması haqqında bugünkü dövlət başçısının apardığı siyasəti dəstəkləyəyin, kömək olağın, Allah şükürlərin fitvasına inanmayalım. Çox sağ olun, əziz tamaşaçılarım. Çox sağ olun, Hafiz bəy. Bizim studiyamıza dəvətimizi qəbul etdiyiniz üçün sizə təşəkkür edirik. Növbəti görüşlərdə ümid edirik ki, yenə də maraqlı söhbətlərinizlə bizim studiyamızda olacaqsınız. Təşəkkür edirik. Çox sağ olun. Hörmətli kanalın izləyiciləri, bizim yayımızı bəyənib və paylaşmağınızı xahiş edirik ki, bizim fikirlərimiz, efirimizdə səslənən fikirlər dövlət qurumlarına çata bilsinlər, xalqımız bu baş verən hadisələrdən hal ola bilsinlər. Ümumiyyətlə, demokratik prinsiplərdə hər zaman əsas ümumi məsələlərdən biri, öndə olan məsələlərdən biri də budur ki, xalq hər şeyi bilməlidir. Xalqın hər şeyi bilməsi uğrunda və bu istiqamətdə apardığımız işlər Kanal 13 olaraq sizlərin qarşısına daha keyfiyyətlə çıxarmağa çalışırıq. Xalqla bir arada proqramı bugünlük efirini də yekunlaşdırır. Sabah növbəti görüşümüzdə görüşənə dək özünüzə yaxşı baxın, salamat qalın. Sağ olun.